Əlatın xeyir, dəyərli dostlar. Yaşamaq gözəldirin canlı yayımı başlayır ARB-də və düz saat yarım ərzində biz burada çox dəyərli bir mütəxəssisimizi qonaq eləyəcəyik. Sonay ilə bərabər. Təbii ki, hər kəsi salamlayırıq və sizə xoş gün arzu edirik. Daha çox bugün ailələr, bəylərimiz daha çox diqqətli olsunlar, çünki sizi narahat edən mövzulardan danışacağıq. Bugün müasir urologiyada qapalı əməliyyatların tədbiqindən tutmuş da prostatın problemləri və hətta xərçəngin necə müalicəsinin aparılması barədə danışacağıq. Sualı olan hər kəs utanmadan efirimizə buyura bilər. Yeri gəlmişkən anonim də zənglərinizi qəbul etmək imkanımız var. Yəni mövzu əslində dedi ki, gələn mütəxəssis hansı sahənin nümayəndəsidir? Urolog, androloq, Qardaşxan doktor gələcək. Qardaşxan Məmmədov biz birazdan dəvət eləyəcəyik o studiyaya. Sizin suallarınız olarsa ölkənin ən rahat ailə sağlamlığı proqramına zəng vurub qoşula bilərsiniz. Həm Bakıdan Həm ölkənin istənilən şəhərindən zəng vura bilərsiniz. Tam ödənişsiz efirə qoşulub suallarınızı verə bilərsiniz. Biz mövzunu bir-bir açıqladıqca, xəstəliklərin əlamətlərini saydıqca, bunu özünüzdə görürsünüzsə, yığın, danışaq. Buyursun həkimimiz. Uroloq-androloq Qardaşxan Məmmədov Azərbaycan Tibb Universitetini bitirib. Respublika Klinik Xəstəxanasında internatura keçib. Türkiyədə Cərrahpaşa Tibb Fakültəsində urologiya üzrə təhsil alıb. İstanbul Hasiki Tədris Araşdırma Xəstəxanasında endoskopik və laparoskopik, eyni zamanda qadın, uşaq urologiyası üzrə kurs keçib. Avropa Uroloqlar və Türk Uşaq Urologiya Cəmiyyətlərinin üzvüdür. Uroloq, androloq Qardaşxan Məmmədov bizim də dəyərli dostumuz dəfələrlə burada biz onunla müzakirə aparmışıq. Hələ illər əvvəldən bu studiyada belə deyək də bərabər müxtəlif xəstəliklər barəsində danışmışıq. Suallarımıza cavab verib, suallarınıza cavab verib və bu gün də həm böyrək problemləri, məsələn uroloji tərəf, eyni zamanda androloji orqanlar, onların problemləri və s. bunlar barəsində danışacağıq. Doktor, xoş gəldiniz, hər vaxtınız xeyir. Doktor həm də bu sayədə tez-tez adı çəkilən mütəxəssislərdəndir. Siz bu tərəfə keçin, o tərəfə keçin belə narahatlıq olmasın. Bu arada interaktivimiz də var. Tez bir zamanda tamaşaçılarımıza sualımızı təqdim edeyim. Sonra doktorumuzla müzakirəmizə başlayaq. Prostat adenoması xərçəng yaradar mı deyə tamaşaçımızdan bugün soruşacağıq. 81-854-ü fikirlərinizi yazıb göndərin. Proqramımızın sonuna yaxın. Elə demək olub ki, müzakirəmiz əsnasında biz bu sualın da cavabına toxunacağıq əslində. Prostat problemi yaşayan insanlar, prostat probleminin narahatlığından əziyyət çəkən insanlar. O qədər burada kirli informasiya var ki, yəni səhv bilinən məlumatlar var. Bunların hamısını aydınlıq gətirməyə hazırıq. Əvvəlcə böyrəkdən başlayaq. Böyrəkdən sonra keçək yavaş-yavaş deyər obislərə. Olar mı? Olar. Doğrudur, sual da yerinə düşür. Çünki bizə təbii ki, uroloji poliklinikə gələn xəstələrin, təbii ki, 50 yaşından sonra gələn böyük əksəriyyət kişilər olur və bunlarda da əsas müraciət etdikləri xəstələr prostat vəzi xəstələrdir. Həmişə gələnlər, bir 10 xəstə görürsünüz, onun 9-unda gələn ilk sual verir. Məndə prostat adenoması var, bu xərçəngə çevrilə bilərmi? Əməliyyat etsəm çevrilə bilərmi? Ya da adenoma var, saxlasam bu xərçəngə çevrilə bilərmi? Təbii ki, indi bir sual qoymuşsunuz, biz bu mövzunun içərisində buna toxunacaq və artıq hər halda verilişin sonunda insanlar başa düşəcək ki, yəni adenoma nədir, xərçəng nədir, bunların bir-birindən nə dərəcə əlaqəsi var, gözləsən, ya əməliyyat etsən, nə dərəcədə bir-birə çevirmə riskləri hansı faizdadır, nədir, bunlara cavab verərik. Ya da bir Ümumiyyətlə, də burada önəmli məsələ var, verilişin sonunda doğru onu da sizə öyrənəcəm. Yəni, prostat xərçəngi həqiqətən də qorxulası bir xəstəlikdir, yoxsa bunu vaxtında qarşısını alanda orqanizm xilas olur. Bundan təəssüflər olsun, gənc yaşlarda da artıq görülməkdədir insanlarda. Hə. Bugün biz urologiyada apardığımız ümumi urologiyada, yəni urologiya, uşaq urologiyası, qadın urologiyası, prostat vəzi xəstəlikləri, böyrək daşı xəstəlikləri, uşaq urologiyasında apardığımız endoskopik, laparoskopik əməliyyatlar, yəni qapalı əməliyyatlar, lazerdən həyata keçirilən əməliyyatlar, sadə edildi desək, bunlar və bunların açıq əməliyyatlardan üstünlükləri nədir? Niyə zamanla açıq əməliyyatlar öz yerlərini qapalı əməliyyatlara verdi? Bugün dünyada böyük mərkəzlərdə niyə qapalı əməliyyatlar aparır? Ümumiyyətlə, bu tək urologiyada deyil. Yəni, tibbin istənilən sayəsində ümumi cərrahiyyə olsun, ginekologiya olsun, travmatologiya. Yəni, bugün əksəriyyət qapalı əməliyyatlara gedirlər. Bədəni yarmaq artıq o qədər də dəbdə deyil. Yəni, əzələyini, toxumanı məcbur olmadıqca. Təbii ki, bədən böyük kəsilər eləməyə əməliyyat edir. Bəli, biz 10 il, 20 il əvvəllərə baxsaq, təbii ki, bugün aparılan əməliyyatların böyük əksəriyyəti, hətta 95-98%-ə qədər bəzi xəstəliklər də var ki, bunlar da qapalı əməliyyatlar aparılır. Bunların zamanla üstünlüklərini danışacaq. Niyə qapalı əməliyyatlara keçdik, bunların səbəbləri nədir?
Məsələn, ilk növbədə onu vurğulayım ki, öncələr açıq əməliyyatlar aparılırdı. İstər böyrək daşlarına görə olsun, prostat urologiyanın danışısa, prostat əməliyyatları, sediksiyası şişlərində açıq əməliyyatlar aparılırdı. Xəstəxanada uzun müddət qalırdı. Xəstəxanada uzun müddət qaldıqda təbii ki, xəstəxana daxili infeksiyalar, yaran uzun müddətli sağalmaları, iş şəraitinə gec dönmələr. Və bunlardan da ən əsası, bəli, doğru vurğuladınız, yəni əməliyyat apardığımız bir orqana az zərər vurmaq. Baxın, biz böyrəkdə, böyrək daşına görə əməliyyatlar aparırıq, açıq əməliyyatlar var, qapalı əməliyyatlar. Bunu təcrübələr göstəriblər ki, məsələn, böyrəyin özünün bir quruluş vahidi nefrondur. Bir böyrəkdə 1 milyon nefron var. Yəni, əsas işini görən budur. Açıq əməliyyatlar zamanı təcrübələr göstərilir ki, 3-5 min nefron zədələnir, amma qapalı əməliyyatlarda bu 30-35 nə dərəcədə bir fərqi var. Ona görə də orqan hansı ki, prostat olsun, böyrək olsun, qapalı əməliyyatlar zamanı orqana vurulan travmalar azdır. Bu da həmin orqanın uzun müddətli fəaliyyət göstərməsinə, təkrar bu xəstəliyin yoluxmamasına, ikincili xəstəliklərin olmamasına, ikinci ağırlaşmaların qarşısını alır. Yəni, risklər az olur. Ona görə xəstəxanada qalma... Maksimum arzu olmaz məqamlardan qoruyur. Təbii ki, xəstəxanada az qaldı, iş şəraitinə tez döndü. Məsələn, bu əməliyyatlar maksimum xəstəxanada 1-3 gün qalırlar. Bizə böyrək daşına görə apardığımız əməliyyatlar. Bəli, endoskopik, laparoskopik əməliyyatlarda xəstəxanada 1-3 gün qala bilirlər. Yəni, artıq bir həftə sonra aktiv həyat tərzinə dönə bilirlər. Yəni, nə orqana çox zərər vurmadıq, nə kəsmədik, əzərlər çox kəsilmədi, fiziki aktivlik tez bərpa olunur. Məsələn, bu əməliyyatlardan sonra biz 6 saat sonra qidalandırırıq, ən fazla 12 saat sonra xəstəni aktivləşdiririk. 6-12 saat ərzində artıq xəstə aktivləşə bilir. Doktor, çox üzr istəyirəm. İnsanlar arasında niyəsə perkutan əməliyyata qarşı qısa məlumat verməyinizi istəyərdim. Qorxu yaranıb, perkutan çətin əməliyyatdır deyə düşünürlər. Bilmirəm niyə. Yox, birisi gəlin, necə eləyək də? Yəni, çünki daşın ölçüsündən və ehtiyacından asılı olaraq hansı mərhələdə hansı əməliyyat aparılmalıdır? Təbii ki, bu da bir onları bircə bircə o perkutanında və digərlərində bircə-bircə deyəydim mümkün. Ən doğrusu odur mən. Ümumiyyətlə, biz Azərbaycan daş xəstəliyi baxımından endemik bölgəyik. Çünki daş xəstəliyi ən çox isti ölkələrdə daha çox olur. Məsələn, qardaş Türkiyə, Hindistan, Orta Asiya, Azərbaycan, yəni bunlar endemik bölgəyik. Məsələn, biz Azərbaycanda daş xəstəlikləri geniş yayılıb. Hətta yeni doğulmuşdan belə uşaqlarda daş xəstəliyinə rast gəlinə bilir. Bəzən yeni doğulur. Məsələn, mən öz praktikamda 7 günlük bir uşaq əməliyyat etmişəm. 1 aylıq, 3 aylıq. Böyrək daşılama. Bəli, bəli. Çünki bunlarda bəzən uşaq doğulur və böyrək daşından doğulur. Və bu valideynləri bir təəccübləndirir ki, yeni doğulmuş uşaqda da niyə? Ona görə də uşaqlara həmişə biz böyüklərin bir parçası kimi baxmırıq. Onların özünün bir fiziologiyası, özünün bir bədən quruluşları var. Yəni, uşaqlarda, əgər başlayırsa böyrək daşına, uşaqlarda böyrək daşının əmələ gəlməsinin səbəbi maddələrin maddəsinin pozulmasıdır. Birinci səbəb budur, 70-75%, 30-35% hallarda sidik yollarının anatomik darlıqları. Baxın, bir baxsaq, sidik cinsiyyət sistemi, yəni böyrəklərimiz insan necə bilməlidir? Böyrək ümumiyyətlə harada yerləşir? Böyrək, təbii ki, bel nahiyyəsində, onurğanın hər tərəfində, sağ bir qədər qaraciyərə görə aşağıda yerləşir. Bu, sidik cinsiyyət sisteminə aiddir. Orqanizmi də yad maddələrin atılmasında rol oynayır. Məsələn, orqanizmin laboratoriyası deyirik, qaraciyərdir. İkincisi, böyrəkdir. Çünki maddələrin maddəsindən sonra atqıntı maddələr böyrəklərlə xaric olunurlar. Böyrək, sidik yaxarları, sidik hissəsi və sidik kanalı. Yəni, bu, sidik cinsiyyət sisteminə aid olan bir orqandır. Uşaqlarda deyirik, əsas səbəbi maddələrin maddəsinin pozulması və sidik yollanan anatomik darlıqlar. Yəni, böyrəkdən çıxan sidik yaxarındakı bir darlıq, sidik yaxarının sidik hissəsində keçən hissəsinin ikinci darlığı, sidik hissəsindən sidik kanalının başladığı yerdəki olan darlıqlar. Yəni, anadan gəlmə bu darlıqlar nəticəsində sidik stazlar, yəni sidik çıxmasının qarşısı alınır və ona görə də durğunluq yaranır və uşaqlarda ən çox sidik infeksiyon daşlar daha çox olurlar. Bu uşaqlarda 14-16 yaşına qədər oğlanlarda və qızlarda risk faktor, yəni rast gəlmə tezləri eynidir. Amma yaşlılarda artıq kişilərdə qadınlara nisbətən böyrək daşı xəstəliyi 3 dəfə daha çox olur. Yəni kişilərdə böyrək daşı xəstəliyinin rast gəlməsi daha çoxdur. Fiziologiyaya görə. Daha çox, bəli. Yəni kişi orqanizmə görə, gedən maddələrin müadiləsinə görə, qəbul olunan qidalara görə, qaxına bənzər vəzinin funksiyalarına görə kişilərdə daha çoxdur. İndi daşların dediyim ki, düz müalicəsinə gələndə ilk növbədə bir adam məndə böyrək daşı var. Yəni necə bilməlidir ki, bu hansı simptomlara görə məndə böyrək daşına şübhələnirəm, bu böyrək daşı ola bilərmi və mən bir uroloqa, uroloji mərkəzə başvururam.
İlk növbədə birinci ağrıdır. Məsələn, bu uşaqlarda və böyüklərdə biraz fərqli simptomlar olardı. İlk növbədə böyrək daşının klassik simptomu ağrıdır. Ağrı bildim, yaxşı. Ağrı hansına, necə ağrı? Ta kütü ağrı, bəli. Bütün belə yayılan ağrı, necə olmalı? İndi bu, həmin ağrılar doğru vurursunuz. Daşın yerləşməsindən asıl olmalıq fərqlidirlər. İlk növbədə... Məsələn, biri buradadır, deyək ki, məsələn. Burada. Burada bir dənə daş var. Bu ağrı verər mi? Burası baxın, görsünüz, bax, bu böyrəkdir, doğru çəkmişsiniz. Bu sidik axarı başlayır artıq, gəldi sidik hissəsinə doğru. Böyrəkdə ümumiyyətlə ağrı reseptorları, böyrəyin toxunmasında ağrı reseptorları yoxdur. Yəni, məsələn, biz əlimizi bir isti şeyə vurduqda reseptorlara görə geri çəkirik. Ağrı, əlimiz bir sıxırır, ağrı hissidir, böyünə gedir, yəni ona görə əlimizi çəkirik. Böyrəkdə ağrı reseptorları, böyrəyin xaricində bir kapsula, gireta kapsulası deyilən bir kapsula var. Pərdə. Bəli. Bu, yəni böyrək qoruyur. Böyrəkdir, böyrək ətrafında pi toxuması, sonra böyrək kapsulu. Yəni biz böyrəyə əməliyyat etdiyində böyrəyə keçərkən kəsirik dəri, dəri altı, əgər açıq əməliyyatdan sonra böyrək yerisə dəri əzərlər. Sonra gəlib çatırıq bu böyrək kapsulasının qoruyucu bir kapsula. Ondan sonra gəlib böyrəyə çatdıq. Bax, vurğulub düz vurursunuz. Bəzən deyirlər ki, mənim böyrəyimdə daş var. İllərdir bu daş var, amma heç bir ağrı verə bilməz. Ola bilər, bəli. Böyrəyin bu panexima hissəsidir. Bax, bu hissə paneximadır. Yəni, əsas funksiya göstərən bu hissəsidir. Bu böyrək ləyənidir. Yəni, nefronlar dediyimiz şeylər onlar buradadır, bəli, bəli, hamısı buradadır. Yəni, böyrəyin hansı ki endokrin funksiyası var, madrilan maddəsində iştirak eləyir, hormonal bir şeylər var və bunlar hamısı panexima hissəsindədir. Yəni, biz böyrəyin də funksiyasını paneximaya görə dəyərləndiririk. Normalda, məsələn, bir adamda böyrək çaşmazı var, ultrasəs müayinəsi edirik. O zaman bizim üçün önəmli olan böyrəyin paneximasıdır. Çünki cüt orqanlar 50% funksiya göstərirlər. Böyrəklərin funksiyası 10%-in altına düşəndə artıq böyrək çaşmazına doğru gedir, o böyrək xaric olunur. Onun da əsas göstəricisi böyrək paneximası. Biz bir ultrasəs müayinəsində böyrəyin uzunluğu, digər ölçülər çox önəmli deyil. Biz böyrəyin paneximasına baxırıq. Nazilliyi qalınlığı mı? Bəli, çünki məsələn bu ən minimum 6 millidir. 6 millinin altına düşməməlidir. Yaşlılarda, normalda, yəni yetişkin bir şəxslərdə 10-12 milli. Və bunun üzəri olur. 18-20 milliyə qədər qalınlıq gedir. Yəni 10 millinin üzərində olmalıdır. Normal funksiya göstərməsi üçün. İndi bax, böyrək daş buradadır. İndi vurğulayırsınız ki, birinci ağrı nə? Birinci simptom ağrıdır. İkinci simptom ürək bulanma, qusma. Üçüncü, sidik yolları infeksiyası varsa, temperaturun yüksəlməsi və sonra sidikdə qanın olması, hematuriya. İndi ağrının simptomları. Nə zaman ağrı daş yerləşməsindən asılı olaraq ağrılar harada ola bilir? Uşaqlarda ağrılar qarın tipli olurlar. Mən üzr istəyirəm. Bizim telefonumuzu biz deyək. Baxın, həkimimiz həmin o əlamətləri deyəcək. Yəni, nə zaman ağrını hiss eləyərsiniz? Diqqətlə dinləyin. Çünki böyrək daşı ilə bağlı o qədər səhv məlumat insanlar düşünürlər ki, istənilən ağrının o daşı bağlı olduğunu təsəvvür eləyirlər və narahat olurlar. Bel ağrıyan kimi böyrəyim ağrıyır. Bunun üçün başlayırlar, nə bilim, reallıqdır da, gedir vannaya oturur, pi veçir, nə bilim, neynir, belə şeylər eləyir ki, o daşı sağlasın. Amma əslində, bəlkə daşın ağrısı deyil. Həkimimiz onu deyəcək, diqqətlə qulaqsın, 585-35-15-də qardaşım Məmmədə canlı yayımda sizin sualınızı cavablandıracaq. 012 nəmbə, tam ödənişsiz. Ya da nə dərəcədə oradan keçəcək bir daşdır. Doğrudur. Bel nahiyəsindən birinci ağrı. Ağrı təbii ki, böyrəklər bel nahiyəsində olduğuna görə bu ağrı buradan başlayır. İndi bel nahiyəsindən başlayan ağrılar və klinikə müraciət edən bir ağrı, mənim bel nahiyəsində bir ağrı var, mənim böyrək ağrısı var. İndi bu mütəxəssis bunu dəyərləndirməlidir ki, bu ağrı nəyə bağlıdır? Yəni, bel nahiyəsində olan bütün ağrılar böyrək mi ağrısıdır? Yox. Bel nahiyəsində olan ağrılar, böyrək ağrıları da ola bilər, sinir əzəli ağrıları da ola bilər, onurğa sisteminin xəstəliklərinə də bağlı ola bilər. Məsələn, bel yırtıqlarında da, bel nahiyəsində başlayır ağrı. İndi bu ağrını differensiasiya edirik. Yəni, böyrək ağrısıdırmı, yoxsa sinir əzələsi və bel yırtığına bağlıdır. Həmin ağrılar, əgər aşağı ətraflara yayılırsa, hərəkət aktivliyinə mane olursa, xəstə səhər yuxudan qalxarkən, yatağından qalxarkən belində bir ağrılar var, fiziki aktivlik zamanı ağrıları artır, xəstə əyilib qalxanda ağrılar çox şiddətlidir, bu ağrılar ayağa vurur və yeriməyə mane olursa, bu sinir əzəli ağrılardır. Yəni, böyrək ağrıları heç zaman bel nahiyəsindən başlayıb da aşağı ətrafa vurmaz və hərəkət məhdudluğu yaratmaz. Yəni, bunu qarışdırmaq olmaz. Bəli. Biz ona, o zaman... Yəni siniri gözü bəli biz o zaman bəli xəstə bu sual verir. Xəstə deyir ki, bəli məndə bel nahiyəmdə bir başladı ağrı, ancaq ayağıma vurur. Fiziki aktivlik etmirəm. Bu o zaman biz onurğa sistemi xəstəliklərini, onurğa fəqələnən disk yırtığı ya da protruziya qabarma bundan ya sinir əzəli ağrıları bundan düşünürük. Yəni belə eləyək. Sırf böyrəklə bağlı ağrılar özünü nə vaxt və necə göstərəcək? Bundan birazdan danışacağıq. Qısa reklam fasiləsindən sonra.
böyrək problemlerinden danışacağıq dedik, böyrək ağrılarından danışacağıq dedik. Böyrəkdə daş böyrəyin harasında olarsa ya da ki uroloji sistemin harasında olarsa insan bunu ağrı ilə hiss eləyər deyə sualımız var idi. Qaraşıq Məmmədə bizim qonağımızdır və əvvəl vurguladı ki, əgər bu ağrı sizin böyrək nahiyəsində ağrınız varsa ya da ki həmin ağrı biraz aşağıya ayaqlara və s. vurursa bu böyrəklə bağlı ola bilməz. Bəli, bu sırf onurğa fəqərləri, yəni onurğa sisteminə bağlı ya da sinir əzələləri sisteminə bağlı bir ağrıdır. İndi daş yerləşməsindən asılı olaraq ağrılar harda ola bilər? Bax, öncə vurğuladınız ki, daş bu yuxarı hissədə, bax, parenximadadır. Məsələn, daş bu hissədə bəzən öncə vurğuladığımız kimi insanlar deyir ki, mənim böyrəyimdə uzun müddət daş var, amma heç bir ağrı vermir. Niyə? Çünki bax, bu parenximanın içərisindədir bu daş. Orada da olur, elə mi? Bəli, burada, daş buradadır. Ya da bu hissədədir, bir hissəsini tutub, o belədir. Yəni, sidik bu ləyəndən asanlıqla çıxa bilir. Yəni, sidin yolunu heç nə tutmur. Amma daş əgər gəlib bu sidin yolunu tutarsa, bax, bu artıq sidi yaxarıda, böyrəkdən çıxan hissədir. Artıq buranı tutub tutsa, başlayır böyrək şişmə, hidronefroz, bəzən ultrasiyas müayinəsi altında, deyirlər ki, bəli, hidronefroz. Artıq böyrəyin çıxacağını tutub və böyrək başlayır genişlənməyə. Böyrək genişlənəndə bunun ətrafındakı bəyəxt vurğuladığımız ki, geratik kapsulası var, ağrı reseptorları buradadır. Böyrək artıq şişdikcə başlayır ağrılar simptomu görməyə. İndi daş bu yerləşməsindən asılı olaraq ağrıların da artıq fərqli yerlərə vurulması var. Əgər böyrək daş böyrək ləyəni tam tutubdursa, ya da lap çıxacağındadırsa, o zaman ağrılar vurğuladığımız kimi bel nahiyəsində olur. Doktor, əgər... bir də çox maraqlı, məsələn, arasında belə bir ifadə də olur. Məsələn, deyir, həkim dedi ki, daş o qədər böyüyüb ki, böyrək bir işə yaramır. Ha, ola bilir. Ona biz stokorum daşları deyirik. Yəni, böyrəyin ləyənini, bəzən Azərbaycanda mərcanvari daş deyirlər buna. Böyrəyin ləyənini, tip beynəlxalq adı stokorumdur, mərcanvari daşdır, yəni hər kəsin bildiyi, eşitdiyi. Böyrək ləyənini və böyrəyin o hansı ki kasacıqları var, yəni onları böyük bir hissəsini tutur. Məsələn, normalda bu daşları, bu daşlar 7-8 santimlik daşlar olurlar. Doktor, o zaman boyda olana qədər adam heç nə hiss eləmir mi? Uzun müddət davamlı küt ağrılar hiss eləyir. Yəni adam mən birdən ağrı tutdu, getdi 7 santı daşım var deyə bilməz. Uzun müddətli bir küt ağrılar var, nədənsə həkimə müraciət etmir ya da bəzən ağrı kəsicilər alır. Artıq bəzən gəlib, sizin sualınıza cavab verim, yəni gəlir bir komitet tomografiya çəkir, 7-8 santılıq daş var. Yox, o zaman biz, mi belə bir şey? Bəli, var. Məsələn, bizim 7 santı yarım etdiyim, mənim öz praktikamda daş xəstələr, daş var, 7 santı yarım. O zaman biz indi bu böyrəkdə əməliyyat edə daşımı çıxardaq, yoxsa böyrək çıxarılsın, bu suala cavab vermək üçün nə bir ultrasəs müayinəsi, nə də bir komitet tomografiya buna tam cavab vermir. Biz əlimizdə bir ultrasəs müayinəsi çəkib böyrəyin parenximasına baxırıq, bir də böyrəyin sintigrafiyasını edirik. Yəni, böyrəyin sintigrafiyası böyrəyin funksiyasını deyil. Öncə vurğuladığım kimi 50% bu böyrək, sağ böyrəyimizdir, 50% sol böyrəyimizdir. Deyək ki, sağ, daş sağ böyrəyimizdədir, həmin daş yükümüz. O zaman biz sintigrafiya edirik. Əgər sintigrafiyada o böyrəyin funksiyası 10%-ın üzərindədirsə, o əməliyyata gedilir. Ya qapalı et, ya açıq əməliyyat et, o daşı oradan al. Çünki böyrəyin funksiyası 10%-ın üzərindədir. Yox, əgər sintigrafiyada böyrəyin funksiyası, yəni uzidə parenxima yoxdur, 6 millinin altındadır. Bəzən baxırıq ki, çox nazik bir parenximalar var. Nazik, çox nazik. Bəzi yerlərində parenxima görünmür. Ya da sintigrafiyada böyrəyin funksiyası 10%-ın altındadırsa, o zaman o əməliyyat etmirik. Çünki biz əməliyyat etsək, o daşı çıxsa, o daşdan sonra böyrək başlayacaq bir düşməyə. Yəni, büzüşmüş bir böyrək də artıq arteriyal hipertenziya, təzyiq verir. Məsələn, bəzən olur ki, bax, inkişafdan qalmış böyrəklər var, ya da atrofik böyrəklər var. Buna qərar verilir ki, bu böyrək çıxarılsın, qalırsın. Atrofik böyrək, funksiyasını itirmiş böyrək, əsasən arteriyal hipertenziya verir, yəni təzyiq verir. O təzyiqlər bəzən dərman müalicəsinə tabi olunmur. Arteriyal hipertenziya, əgər dərman müalicəsinə də tabi vermirsə, bu artıq bu böyrək çıxarılır. Çünki yanaşı olaraq ürəyi sıradan çıxardı. Yəni ürəyin hipertrofiyasına və gələcədə ürək çaşmazlığına qədər gətirib çıxardı. Ona görə də büzüşmüş bir böyrək arteriyə təzyiq verirsə və dərmana tabi olmayan bir fəsə o böyrəkdən çıxarılır. Dedim ki, daş böyüksə bu göstəricilərə görə buna qərar verir. İndi artıq daş bəzən sidik kanalına düşən daşlar var ki, o zaman ağrılar fərqli olurlar. Əgər bu daş buradan gəlir, bəzən sidik axarlarına düşür. Sidik axarının orta üçdə birində olur. Gəlib düşüb deyirlər, daş gəlib sidik yoluna düşüb. O zaman ağrılar qarın içərisinə doğru yayılır. Həm böyrəkdə ağrı var, çünki yolu tutur, böyrək hidronefroz verir və ağrılar qarın içərisinə doğru yayılır. Bu daş gəlir bəzən də artıq sidik hissəsinə keçən yerində dayanır.
Bu zaman ağrılar aşağıya çanağa doğru, yəni xarici cinsiyyət orqanlarına vurur, yalancı sidə getmək hissləri, testi sidə getmək hissləri, diskomfort hallar bu olur. Bunun artıq daşın yerləşməsindən asılı olaraq ağrı simptomları fərqli olur. Əgər bununla yanaşı buralarda, yəni sidik yolu infeksiyası da varsa, temperatur olması, qanın böyrəyin bir sürmə qabiliyyətini göstərən qanda kreatin var. O kreatin yüksələrsə, ürək bulanma, qusma və dəridə qaşınma kimi simptomlar ola bilir. Daş aşağı təbii ki, doğru gəldikcə sidik qana axarının sidik işasının zızdığına görə bəzən sidikdə qanın olması, hematuriya simptomları da ola bilirlər. Amma bəzən olur ki, bu daşlar, bax, bəzən bu formada bir daşlar olur. Gözünüzü mü, sidik kanalını tam tutur. Ona görə də hidronefroz verir, ağrı simptomu olur. Bəzən də daşlar uzun sob belə oturur, bax belə. Böyründən amma sidik keçir. Ona görə hidronefroz vermədiyinə görə. Bəzən o gün bir xəstə zəhvür deyir, mən 4 ildir ki, sidik kanalıma daş çıxıram, heç bir simptom vermir. Mən bunu çıxardım mı, qalsın mı? Təbii ki, çıxartmaq önəmlidir. Bir zaman böyrəyə zərər vuracaq. Əslində biz indi bilmirik o böyrəyə nə qədər zərər vurubdur. Amma yolu tam tutmadığına görə bir hissədə böyle oturub, bəzən belə bir şeylər olur. Yəni böyrədən sidik buraxdığına görə hidronefroz vermədiyinə görə simptom da olmur. Doktor, çox maraqlıdır, orada asılı vəziyyətdə necə qalır daş? Bu daşlar təbii ki, infeksion daşlar olur. Bu sidik axarının içərisi mukozadır. Yəni ağzımızın içərisi təbii ki, ora yapışır və uzun müddət orada qala bilir. Hərəkət etmir. O daşlar da fərqli olur. İndi böyrək daşların da növləri fərqlidir. Kalsium oksalat daşları var. Əsas böyük daşların böyük hissəsini təşkil edir kalsium daşları. Kalsium oksalat, kalsium fosfat, urat daşlar var. Onlar hamısının infeksion daşlar fərqli var. Fərqli səbəbləri var. Təbii ki, infeksion daşlar var, sistin daşlar var, dərmana bağlı daşlar var. Ona görə də hər bir daşın tərkibi fərqlidir, diagnozu fərqlidir, yanaşması fərqlidir. Çünki bir dərmanla biz bütün daşların müalicəsində istifadə edə bilmərik. Çünki hər bir daşın əmələ gəlməsinin əmələ gəlmə səbəbləri fərqlidir. Məsələn, kalsium oksalat daşlarının əmələ gəlmə səbəbi orqanizmdə maddələr maddəsinin pozulması, qalxana məzər ətraf vəzin hipertrofiya funksiyası, bunun nəticəsində ola bilir. Bağırsaqlarda bağırsaq rezeksiyasından sonra sorma qabiliyyətinin itməsi, bunların nəticəsində əmələ gəlir. Məsələn, urat daşlarının əmələ gəlməsinin səbəbi qaraciyərdə purin mübadiləsinin pozulması, qaraciyər xəstəliyi olan insanlarda uratlar əmələ gəlirlər. Sidik yolu infeksiyalarından sonra infeksion daşlar ola bilir. Orqanizmdə 4 amin turşu mübadiləsinin pozulması nəticəsində sistin daş əmələ gəlir. Görürsüz, hər bir daşın əmələ gəlmə səbəbləri fərqlidir. Ona görə müalicə taktikaları da fərqlidir. Daşın xarakterinə görə. Onu belə deyək də, daşın ölçüsündən və yerləşməsindən asılı olaraq siz əməliyyatdan əvvəl müalicə taktika seçirsiniz? Təbii ki. Ümumiyyətlə, düzgün diaqnoz müalicənin demək olar ki, 90%-dir. Sən öncədən, məsələn, daşların müalicəsində 3 cür yanaşım var. Birinci, acil yanaşım deyirlər, yəni xəstə bir ya da pasiyent xəstəxanaya, poliklinikaya bir ağrı simptomuna gəlir. Orada ağrının götürülməsi, yəni bir ağrı kəsi vurursan, o ağrı götürürlər. Bu bir. İkincisi, daşın böyrəkdən xaric olunması. Yəni istər açıq əməliyyatla etdilər, heç istər qapalı əməliyyatlar, istər daş qırma ilə daş xaric olunmalıdır. Üçüncü, daşın təkrar əmələ gəlməsinin qarşısının alınması. Bu çox önəmlidir. Məsələn, biz öncədən təbii ki, daşların müalicə taktikaları seçəndə, müalicə taktikası konservativ müalicə var, cərrahi müalicə var. Nə zaman konservativ müalicə seçək, nə zaman cərrahi müalicə seçək? Cərrahi müalicələrdən də çöldən daş qırma var. Yəni eşitmiş deyirlər ki, məsələn, çöldən daş qırma. O bir üsuldur, SVT dediyimiz, yəni şüanın əsasında qırılan bir müayinə üsuldur. İkinci, perkutan dediyimiz dəridən keçərək daşların oradan qırılıb götürülməsidir. Üçüncü, fleksibl üsulu var ki, heç kəsik kəsmədən doğal yoldan gəlib qırırsan. Və dördüncü, açıq üsullardır. İndi biz hansını istifadə etmək lazımdır? Məsələn, birinci, heç daş qırmadan, əməliyyat etmədən, xəstə narkoz almadan, böyrək zədələnmədən SVT dediyimiz şua çöldən lazer, səs dalğalarından daşın qırılması var. Bu nə zaman aparılır? Bir, daşın ölçüləri 2 santıdan böyük olmamalıdır. İkinci, daşlar sistin daşı olmamalıdır. Üçüncü, daşın sıxlığı 1500-ün üzərində olmamalıdır. Məsələn, biz kompüter tomoqrafiya çəkəndə, ümumiyyətlə, daşların diaqnozu qoyarkən biz bir anamnez topluyuruq, bir laborator, bir də instrumental müayinələr aparırıq. İnstrumental müayinələrdir UZI, rentgen, kompüter tomoqrafiya. Məsələn, ultrasəslə rentgenin nəticələri kompüter tomoqrafiya qədər deyil.
Çünki bəzi daşlar var, rengen pozitivdir, bəzi rengen negativdir. Yəni, rengen çəkərsən, daşı görməyə bilərsən. Ultrasəs müayinəsi zamanı biz əsasən böyrəkdə yerləşən daşları, CD axarının yuxarı hissəsində olan daşları, CD axarının aşağı hissəsində olan daşları görə bilirik. CD axarının orta hissəsində olan daşları bağırsaq baxımından, yəni üzərini örtdüyünə görə görə bilmirik. Amma komitə tomoqrafiyada daşların %98% görünə bilər. Yəni biz bir daş əməliyyatına gedəcəksə, bir UZI və biz rentgenindən qərar verə bilmirik. Altın standart komitə tomoqrafiyadır. Çünki rentgenindən gedib orada daş bıraxan vakar ola bilir. Bizdə rast gəlmişik. Ultrasəs müayinəsinə görə gedib, çünki ultrasəs müayinəsində bəzən orada aparatın artifaktoru verir. Bunun hamısını daş kimi görürlər. Əməliyyata gedirsən, çox daşla rast gəlmir. Amma komitə tomoqrafiyada o bütün daşlar, yəni rentgendə görünən, görünməyən, ultrasəsdə ölçülərinin fərqli olduğuna görə, məsələn, ultrasəs 7 milli bir daş verirsə, KT çəkilsən 5 milli olur. Çünki o həm çəkənə bağlı olaraq, mütəxəssisə bağlı, aparata bağlı daşlar yanlış ola bilər. Bir də doktor, UZI-nin görə bilmədiyi daşlar varmı? UZI-yə görə, yox, yəni... Belə aldada bilirmi ya da? Ölçülərində fərq edə bilərlər. Ölçülərində fərq edə bilər. Mən sizə həyatda gördüyüm bir hadisə ilə bağlı bu sualı verdim. Gördüyüm üçün yaxın tanış ailələrimizdən birində daima daş yarandığına görə böyrəyində dəfələrlə UZI-yə gedib və böyrəyində daş kiçikdir deyə məlumat verirlər, amma tomoqrafiyada baxıblar ki, bütün böyrəyi tuturmuş az qala. Yəni, belə səhv etmək olurmu? Olabilir, təbii ki. Aparatların da var. Məsələn, bugün Volison ultrasəs aparatlarında bir marka var. Marka var. Ən son Volison 10 var. Bugün mərkəzlər var ki, ya da periferiyada Volison 3-lə, 4-lə baxırlar. Amma mərkəzdə artıq Bakıda... Elə periferiyada olmuş bir şeydir. Bakıda mərkəzlərdə artıq Volison 8, Volison 10-lə baxırlar. Amma ən dəqiq, məsələn, mənim yanıma təbii ki, gələndə də mən artıq bir əməliyyata qərar verəcəmsə, təbii ki, UZI ilə rentgenin yetmirəm. Çünki gedib də dedim, daş buraxdığımız vakalar olubdur. Yəni, bəzən KT çəkməmsən, getmirsən, olubdur. Amma ona görə də standart protokollara görə daş əməliyyatına gedirsiniz, KT çəkirsiniz. Çünki bax, UZI güvənərək... Komitə tomoqrafiya daha dəqiq. Komitə tomoqrafiya altın standart. Çünki komitə tomoqrafiya çəkəndə, dedim ki, həm daşın ölçüləri daha dəqiq, həm harada yerləşməsi daha dəqiq və sıxlığı daha dəqiq. Məsələn, biz ola bilər ki, daş vurğuluruq ki, çöldən daş qırmaq üçün ölçülər 2 santın üzərində olmaya bilər. Amma ola bilər ki, 1 santı ola bilər, amma daş sıxlığı o qədər çox ola bilər ki, məsələn, biz onu ölçüsünə görə daşı göndərə bilərik, amma gedir, aparat daşı qıra bilmir. Yəni, ölçü balacadır, 1-1-2 santı, 1-5 santı daş var, amma sıxlıq yüksək olduğuna görə şua ilə onu qıra bilmirlər. Ona görə komitə tomoqrafiya altın standart. Artıq biz simptomu bildik, diagnozu bildik, indi əməliyyata gedirik, müalicə taktikasını seçəcəyik. Böyrəkdə ümumiyyətlə, öncə kristallar olur, sonra daş formalaşır. 6 milliyə qədər, istər axara düşsün, istər böyrəyin içərisində olsun, 6 milliyə qədər daşlar əksərən konservativ müalicə ilə ola bilir. Amma bəzən biz bunu deyirik, sonra bizə gələn xəstələr var, deyir ki, siz televizorda deyirsiniz ya da çıxışlarda 1 santı daşı belə biz konservativ müalicə ilə bir əməliyyat edirik. Amma mənim böyrəyimdə 2 santı daş var idi, konservativ müalicə ilə keçdi. O hansı daşlardır? Bəli, o ola bilir. Əgər xəstədə urat daşı varsa, infeksiyon daşı varsa, yəni bu düzgün diagnoz qoyulubsa, tam uratdırsa, infeksiyon daşdırsa, 2 santı olsa da belə konservativ müalicəsi var. İndi mən sizə onu soruşmaq istəyirəm. Analizlərlə həmin daşın xarakterini dəqiq müəyyənləşdirmək olurmu? İndi təbii ki, öncədən biz, məsələn, bir dedim axı, üçüncü əsas etap daşın təkrar əmələ gəlməsinin qarşılanması. Bunun üçün nə eləməsin? Daşın növünü təyin eləməsin. Daşın növü necə təyin olunur? Əməliyyat vaxtı çıxarılan daş göndərilir analiza. Bir, ikinci, 24 saatlıq CD analizi yığılır, sutkalıq CD analizi yığılır, orada 8-9 parametri var. Onlara görə 100% daşın növünü təyin eləmək olur. Amma bir insan indi hələ əməliyyat olmayıb, daş yox, necə bunu təyin eləyə bilərik? O zaman həmin xəstələrdən özündən spontan düşmə daş varsa, həmin daşı götürür, analizi veririk. O da yoxdursa, 24 saatlıq bəli CD analizi, bəzi qan təhlilləri və xəstənin şikayətinə uyğun olaraq görünə bilər. Bəzən də, məsələn, biz bir rentgen çəkə bilərik. Məsələn, UZI çəkirik, UZI-də böyrəkdə bir böyük bir daş olur. Rentgen çəkirik, rentgendə o daş görünmür. Urat daşlar rentgendə görünmür. İnfeksiyon daşlar rentgendə görünmür. O zaman, bəli, biz onu nisbi olaraq, yəni, deməli, yolla 70-80% diagnozunu qoya bilirik. Yəni, bəlli bir mütəxəssis, bəlli bir müəssisədə o daşların diagnozu qoyula bilir. Yəni, uratdırsa, ya da məsələn, xəstədə dedim ki, yanaşı, sidik yolları infeksiyası varsa, biz sidik analizi alırıqsa və sidikdə ciddi qram mənfi infeksiyalar varsa, o zaman infeksiyon daş düşünürük və konservativ müalicə başlayırıq. Çünki, yenə dedim, bəzi biokimyəvi qan təhlilləri var ki, qaraciyyə sınaqlarına bağlı olaraq,
o zaman urat daşını diagnozunu qoya bilirik. Urat daşı varsa, infeksiyon daşı varsa konservatın malzeyi ilə 2 cm daş əriyə bilər. Amma kalsium oksalat daşı 1 cm varsa, sistin daşı 1 cm varsa, yəni 8 belə milli, yəni 0.8 cm belə kalsium oksalat sistin daşı varsa, onlar konservativ malzeyindən ərimir və kiçilmir. Sadəcə olaraq 0.6-ya qədər daşları bol su almaqla ya da bəzi dərman vasitələrlə, yəni kanalları genişləndirməklə düşürə bilirik. Yəni 6 milliyə qədər olan daşları %80-85%-ını hətta qadınlar kişilərdən də daha rahatlıqla düşürə bilirlər. Mən sizdən bir şey öyrənmək istəyirəm. O daşlar deyir sizə, biz onu düşürə bilirik, öz-özünə əməliyyatsız çıxartmadan onu kanaldan düşürə bilirik. O kanaldan getdi, düşdü silik hissəsinə. Orada qalıb, orada problem yaratması ehtimalı varmı? Ümumiyyətlə, 6 milliyə qədər daş əgər silik axarından silik hissəsinə düşübsə, çünki yəni CD axarının bir diametrini götürsək, bir də CD kanalının diametrini götürsək, CD kanalındakı diametri CD axarındakı diametrin böyükdür. Ona görə yəni oradan gedəcək. CD hissəsinə düşmüş bir daşlar asanlıqla düşə bilər. Bəzən olur ki, təbii ki, anadan gəlmə bir CD kanalı darlığı var, travmaya bağlı, çanaq sümüklərinin travmasına falan bağlı bir CD kanalının darlığı varsa düşmə şansı olur. Amma 6-8 milli bir CD hissəsinə düşmüş daşlar asanlıqla qadında çox rahat, çünki qadınların CD kanalının uzunluğu 5-4 cm, kişilərdə 18-20 cm olduğuna görə qadına daha asanlıqla düşürə bilirlər. Birazdan digər əməliyyatlardan danışacaq. Eyni zamanda prostat problemindən əziyyət çəkənlər suallarınızı aydınlıq gətirməyə hazırıq. Reklamdan sonra digər mövzulara toxunacaq. Qısa reklam fasiləsi. Müzakirəmizə davam edirik. Müzakirəmizi bundan sonra görüntülər üzərində əyani olaraq doktorumuz nümayiş etdirəcək, göstərəcək. Əyani olaraq görmək tamaşaçımıza daha rahat olacaq ki, hansı proseslər necə aparılır. Və bu arada mən səslənmək istəyirəm. Xanımlarımız da böyrək problemləri ilə bağlı müraciət edə bilərlər. CD kanalları, CD yolları, böyrək yolları. Xanımların da bir çox bu sahədə yaşadığı problemlər var ki, adətən utanırlar bu sualları verməyə. Bəzi xanımlar, əgər belə problemlər varsa, siz də əslində uroloqlara müraciət eləməlisiniz. Çünki bu işlə ancaq uroloqlar məşğul olur. İndi o perkutan adını eşidib problem proses barəsində məlumatı olmayanlar. Çoxdan öncə illərdə verdiyim bir sual idi. Videonu təqdim edək. Zəng vurmaq istəyənlər də 585-35-15 nömrəsini istifadə edərək suallarını canlı yayımda bizə verə bilərlər. Göstərə bilirik mi? Biraz da insanların çəkindiyi, bilmirəm niyə çəkindilər perkutanla. Ümumiyyətlə bu perkutan dediyimiz, yəni bu dəridən keçmə demək. Yəni perkutan bu adı tibbidə perkutan nefrolit tamiyadır. Yəni nefrolit böyrəkdən daşın xaric olunması. Perkutan da dəridən keçmə demək. Yəni dəridən keçərək böyrəkdən daşların xaric olunması. Bax bizim bu əməliyyatxanadır, bu bizim komandadır. Yəni uroloji ekibimiz, əməliyyat tibb bacısı. Təbii ki, xəstə öncə xəstə spinal yatam. Yox, burada tam olur. Ümumi anesteziya altında olur. Çünki xəstə görürsünüz üz üstə uzanıb, süpün vəziyyətdə olduğuna görə ağciyərlərin də vəziyyətini təyin eləmək üçün aparat əsasında. Ona görə süpün yəni üz üstə vəziyyətdə aparılır. Öncə biz təbii ki, narkoz verildikdən sonra xəstədə bir litotripsiya dediyimiz vəziyyətdə xəstənin CD kanalından böyrəyə bir kateter göndəririk ki, oradan kontrast maddə vurub, sonra böyrəkdəki daşı yerini görə bilər. Sonra xəstə üz üstə çevrilir, bax gördüyünüz kimi. Bu endoskop rentgendir, bu isə onu göstəricisidir. Siz buna danışın, mən o tərəfdə yanım rahat olsun. Bax, bu rentgen dedim, bu əməliyyatlar rentgen və monitor əsasında aparılır. Çünki biz bu rentgenlə... Belə deyək, siz orada əməliyyat eləyirik, prosesi oradan görürsünüz. Bəli, çünki biz bax, bu rentgen əsasında öncə böyrəyi görürük. Yəni, böyrəkdə böyrəyin yerləşməsini, daşın harada olmasını, daşın ölçülərini. Çünki böyrəyə hardan... Rentgen görürsünüz, xüsusi, baxın, elə mi? Bax, bu böyrəkdir. Bax, artıq bu böyrəkdir daşlardır. Artıq biz, bayaq vurguladığım kimi, biz öncə rentgen əsasında görüb daşın yerini gördükdən sonra böyrəyə xüsusi bir iynə ilə giririk. Böyrəyə girdik, iynə ilə girdikdən sonra oradan başlayır sidik gəlmək. Sidik gəldikdən sonra bilir artıq böyrəyin içərisindəyik. Onun üzərindən sonra bir qayıt tel atırıq. O telin üzərindən o girdiyimiz yer 30 frenzə qədər genişləndirildi. Bu bir sadə deyildirsək, qələm çapında ölçüsündədir. Ondan sonra baxmayaq, dediyim kimi, bu nefroskop alətlə həmin borunun içərisindən keçirik böyrəyə. Artıq böyrəyin içərisində daş görülür. Yəni, həmin daşlar
ya pnevmatik, yani hava ilə, ya da lazerlə, holmium lazerlə o daşlar tam qırılır və biz yenə monitorun əsasında və rentgen əsasında böyrəkdə daş qaldı mı, qalmadı mı, hansı hissəsində var. Yəni tam bax görürsüz qırdıq daşları, qırdığımız daşlar da hissə-hissə çıxarılır. İndi mən sizə iki sual verəcəm. Hansı ölçüyə qədər olan daşlarda perkutan üsulunu istifadə edirsiniz? Burada fərqi var mı? Bəli. Perkutanı seçmək üçün öncə dedik, biz SV-ni seçmək üçün ölçülər 1.5 oldu, stin daş olmasın və böyrəyin yuxarı qütbində yerləşsin. Əgər ölçülər 2 cm üzərindədirsə, sıxlıq 1500-ün üzərindədirsə, daşlar böyrəyin alt kalikslərində yerləşirsə, perkutan əməliyyat aparırıq. Yəni 2 cm üzərindəki daşlar ola bilər, 5 cm, 6 cm-ə qədər daş ola bilər. Biz orada 1 və 2 girişlə girib təmin edə bilərik. Yəni ölçü 2 cm üzəri, sıxlıq 1500-ün üzəri, daşlar sistin daşı və əksər daşların əksər hissələrində ölçülərinə görə bir də böyrəyin əgər alt qütbündə yerləşirsə. Niyə alt qütbündə yerləşir? Baxın, bəzən olur ki, məsələn bax 1.5 cm-lik bir daş var, amma böyrəyin alt qütbündədir. Sıxlıq uyğundur, kalsium oksalat daşlardır, biz şua ilə qıra bildik. Amma qırdığımız daşlar yığılır həmin hissələrdə qala bilər. Amma böyrəyin orta hissəsində və yuxarı hissəsində qırdığımız daşlar asanlıqla tökülə bilər. Yəni düşünün bax bu böyrəkdir. Yəni bu hissədə olan daşlar asanlıqla qırıla tökülə bilər. Bu hissədə olduğumuz daşlar qırılır, amma həmin hissədə qala bilər. Düz biz bunlara stent qoyuruq öncədən. Yəni bir tərəfi böyrəkdə, bir tərəfi silyak hissəsində olan stent qoya bilərik. Adam tərsini tursan kimi. Bir də gəlir, bu ona görə məsələn biz o xəstələrə təbii ki, aktiv hərəkət, bol maye, 3-5 litr maye gün ərzində, bir də bəzi dərman maddələri, hangi sidik qovucu tərkibi malik olan bir sıra dərman maddə var belə ki, böyrək qovsun. O daşları siz burdan belə deyək, bu hissədən dartıb çıxartmırsınız. Yox, biz əgər yox, perkutan girmişdə və ya ki əməliyyatda göstərdiyimiz kimi, baxın axırıncı videoda göstərildi. Biz gedib böyrəyin içərisinə bu artıq daşı gördük. Məsələn, daş deyək 2 cm-lıq bir daşdır, 2 cm yarım bir daşdır. Daş kiçik hissələrə pnevmatik ya da lazerlə qırılır. Yəni 0.4, 0.5, 0.7 ölçüləri alınır. Sonra həmin ölçülər xüsusi forcepslər dediyimiz alətlərlə bəli, həmin o girdiyimiz tüpün içərisindən hamısı çıxarılır. Ondan sonra təbii ki, artıq baxın bu daşlar görürsünüz, bu daşlar tam hissələrə ayrılır, böyük bir daş idi. Pnevmatik üsulla kiçik hissələrə ayrılır. Həmin ayrılmış kiçik hissələr buradan çıxarılır. Çünki bir daşı biz ona buradan çıxardıq və bu daşlar sonra təbii ki analiza göndərilir. Dağda bilmədiyiniz daş olur mu? Ki nə qədər istifadə edirsiniz o cihazı amma dağılmır. Yox, yəni çünki biz orada ya pnevmatik, çünki o daş qırılmalar pnevmatik və lazerlə olur. Yəni onun böyük zəni yoxdur mu? Yox, artıq bilirsiniz o lazerdə bəzən əsasən sual verilir ki, bu qədər lazerlə əməliyyat aparırsınız, yəni bunun böyrəyə bir zərəri yoxdurmu? O lazerlər düzgün ayırlanmalısınız, yəni onun tezliyidir, gücüdür, yumuşaq toxuma, sərt toxumaya görədir. Düz, təbii ki, biz əgər biz pnevmatiklə giririk və daşı görərək qırırıq. Məsələn, biz kör-körana daş bu hissədədir. Təbii ki, alət burada olubdur. Toxumanı zərbə eləsən, zətən toxumada hematoma ola bilər, qanama baş verə bilər. Lazerdir. Lazer təbii ki, daşın üzərinə qoyub daşı yeyirik. Yəni kiçik hissəyə ayrılır. Məsələn, sidik axarında da olduqda deyək ki, 1 cm bir daşdır. Lazer gəlir üzərində durur o daş, kiçik hissələrə ayrılır. Təbii ki, o lazeri kənara tutub yumşaq toxumaya tutsan zaten zədələnir. Yəni bu o əməliyyatı aparan, yəni uroloqun bir əməliyyatı aparan cərrahın yəni iş praktikasına gördüyü təbii ki diqqətinə görə önəmlidir. Bəli. Və yenə deyim, düzgün ayarlamasan yanaşı toxuma, yumşaq toxumalara zərər verə bilərsən, həm lazerdə, pnevmatikdə. Doktor, perkutan neçə dəfə bir insanda tətbiq oluna bilər? Məsələn, insan var 3 aydır perkutan olduğu, yenə daş əmələ gəlməyə başlayır. Yəni hər dəfə daş əmələ gəldi, oradan dəyişdi. Yəni hər dəfə gəldi, çıxardı daşı. Belə mi olur? Baxın, mən həqiqətən bu həftənin birinci günü bir əməliyyat etmişəm. O əməliyyat məndən qabaq 1 il deyil, 2 tərəfli böyrək daşı əməliyyatı olub, amma təkrar yığıb. Perkutan onun səbəbi, bəli, perkutan olubdu. Perkutana 1 ildir təkrar girməli. Niyə? Çünki artıq o daş ölçüləri böyükdür. Artıq birində 4 cm-ə qədərdir, birində 2 cm-ni keçibdir. Çünki onu biz nə çöldən daş qıra bilmirik, nə də o əməliyyata görə bir də açıq əməliyyat edə bilmirik. Başqa alternativimiz yoxdur. Bir də bir flexible deyilən bir üsul var ki, ən son üsul budur. Yəni bu nədir bu flexible? Burada sidik axarlarından keçirik, sidik hissəsindən sidik axarlarını gəlib böyrəyə çatırıq. Bizə bir gastroskop yoxdur. Çünki görürsünüz o gastroskop eləyəndə o alət yumuşaqdır, hər tərəfə dönə bilir o alətin. Bu flexible-la biz dediyimiz flexible nefroskop ya da uretroskop, o da 360 dərəcə dönə bilir. Amma orada da yenə 2 cm-ə qədər daşları fleksibl ilə qıra bilirik.
Çünki həm o alətin maddiyyatının çox olması və 2 santıdan, çünki o lazerindən qırılır, aparat çox isinib, zərər görə bilir. Yəni 2 santıdan çox olanda da biz fleksibundan eləyə bilmirik. Bəzən balaca daş ola bilir, böyrəyin anadan gəlmə bir anatomik atınalı var, böyrək var, el forması böyrək var, böyrəyin kəsacıqlarında divertikula var, ora biz bəzən bu sərt alətlə girə bilmirik, fleksibundan eləyə bilirik. Amma 2 santın üzərində bir daşdır, məsələn, mən həm elədiyim xəstədə, bir ildə təkrar əməyə gəlir. Bu, ən çox sistin daşlarında olur. Sistin daşları çox sürətli, ümumiyyətlə, böyrə daş xəstəliyi genetik və təkrarlana xəstə, yəni sürətli əmələ gəlir. Bunun hansısında sistin daşları çox sürətli əmələ gələ bilər. Niyə? Çünki sistin daşlarının əməliyyatdan sonraki gözləmə taktikası, həm cərrahi, həm qeyri-cərrahi, bir çox çətindir. Nədən çətindir? Xəstə çıxartdığı sidik 4 litrə qədər olmalıdır. Düşünün, xəstə 7-8 litr maye qəbul olmalıdır. Bunu görə hər birimiz eləyə bilirikmi, eləyə bilmirik. İkinci, orada istifadə olunan bir dərman var ki, bugün dünyada çox çətin tapılır və xəstə ömür boyu dərman içir. Məsələn, biz sistin daşı bir xəstəyə deyəndə ki, sən bir kaptimer deyilən bir dərman var, bu dərman ömür boyu içirsən, doktor belə şey mi ola bilir? Yəni, açıb kitaba da baxa bilər, dünyada müraciət edə bilər. Yəni, sistin daşı çox az rast gəlinir. Yəni 2-6%-dir rast gəlmə şansı. Yəni 100 xəstənin içində amma dəfələrlə cərrahi müdaxilə keçməkdənsə dərman içmək daha təbii ki, yəni məsələn bu əmələ sizin sualınız deyir ki, əgər bunu bəli təkrar yenə daş yığıbsa, başqa alternativimiz yoxdur. Ya o daşı get-gedə artıb bir zaman böyrə çaşmazlığına gətirib çıxacaq. Amma yenə girə bilməsə biri var, 5 dəfə açıq əməliyyat edəsən. Bir var 5. Gözün məqama toxundunuz. Əslində bu böyrək daşlarının dəfələrlə təkrarlanması elə böyrək çatışmazlığına mı aparır insanı? Təbii ki, əgər məsələn bax. Bu sual olub ki, bu qədər zədə görən böyrək. Bəli, çünki o böyrəkdən böyrək olarmı? Yəni düşün ki, məsələn baxın, bir sistin daşı var. Təbii xəstə profilaktika heç nə elətmir. Yenə təkrar yarana bilir. Məsələn, mənim Azərbaycanda bir 10 dəfə elə xəstəm var ki, daş əmələ gətirir, sürətli daş əmələ gətirir. Və o xəstələr, inan ki, bəlkə 2 il keçmirlər, qısa müddətdə təkrar əməliyyata girirlər. Bəli. Çünki o daşı alamırlar. Bəli, istər açıq olsun, istər qapalı olsun. Hər dəfə böyrəyə girəndə zaten zərər verirsən böyrəyə. Artıq bir müddətdən sonra böyrənin o parenximası da gedir. Yəni, deyək, uzun müddət bir daş oturub, zaten bəlli bir parenxima yeyilib. Bəzən olur ki, bir məsələn, bizə sual verilən əsas sualadan biri də budur. Doktor, mən əməliyyat oldum, böyrəyim yenə 100% funksiyasını yenə qayıdacaqdırmı? Yox. Məsələn, bugün böyrəyiniz nə qədər işləyir? 35%. Biz sintiqrafi elədik, gördük ki, böyrək 35% işləyir. Əslində, bir 50% işləməlidir, cüt orqan olduğuna görə. Biz bu daşı təmizlədik, neynədir, bu gəlib 50% olmayacaq. Amma əzindən 35%-də saxlamağı düşünürük. Düşünkü, hər əməliyyatdan sonra böyrək bəlli bir zərbə alır. Yəni, bunun qarşısını almaq üçün neynəmək lazımdır? Düzgün taktik olaraq, daş düzgün, bu mərkəzlərin əksəriyyətində olunmur, amma qayda budur. Bəzən heç xəstəyə nə disk vermirlər, nə daşı analiza göndərmirlər, belə deyil. Çıxarılan daşlar analiza getməlidir. Əməliyyatdan 3 həftə sonra 24 saatlıq sidi analizi verilməli, sutqalıq sidi analizi yığılmalıdır. Buna düzgün dəyərləndirilməlidir. Çünki bayaq bax vurulur ki, qaxına bənzər ətraf vəzinin xəstəliklərində də kalsium oksalat daşı əmələ gələ bilir. Təəssüf olsun ki, bunları hətta düzgün, bəzi xəstələrin belə bundan xəbəri yoxdur. Təbii ki, düzgün dəyərləndirmək lazımdır və əməliyyatdan sonra xəstə düzgün müalicəsini düzgün müalicə almalıdır və düzgün pəhrizdə oturmalıdır. Çünki baxın biz o dərmanları verəndə məsələn sistin daşına görə bir dərman verilsə, kalsium oksalata görə bir dərman verilsə, urata görə verilsə, bunlar çəkiyə görə təyin olunur. Yəni biz kafamızdan bunu sən get 25 qram, sən get 50 qram iç, 3 ay iç deyil. Çünki məsələn urat daşlarında həmişə o verilən dərmanların içərisində indikatorlar var. Yəni sidin pH-ını təyin edir. Yəqin ki bizə baxan xəstələr tamaşaçılardan qəbul edən olub ki, urat daşında istifadə olunan dərman var ki, o dərmanı verəndə biz xəstə deyirik. Baxın, bəlli bu günlərdə bu indikatorlar sidin içərisinə salıb bizə deyəcəyiz. Orada onun pH-ını göstərir. Çünki bəzən sidi analizi verirlər. Sidi analizində hər kəsin baxdığı bir leykosit var. Məndə sidik yolu infeksiyası yoxdur ya da uritin bir mərkəzlər hamısında kalsium oksalat kristallar yazır, bir mərkəz urat yazır. Məsələn, mən bir dəfə bir mərkəzə getdim. Oranın heç daşla əlaqəsi yoxdur. Bütün xəstələr urat yazırlar. Mən bir yaxınlaşdım laboratoriya müdürünə. Yəni siz ümumiyyətlə urat daşından oksalatı bir burada göstərə bilərsinizmi fərqi nədir? Nə oldu? Yəni 100 xəstə keçdi, hamısında urat mı oldu? Bəli, bir mərkəzlərdə hər kəs də kalsium oksalat yazırlar. Nə oldu? Burada başqa daş olmadı mı? Doktor, elə bax bu məqamlarla sonra pasientləri tibbə inanmamağa söyləyir. Təbii ki. Ona görə deyim, məsələn biz sidin ümumi analizində, məsələn biz leykosit istəmirik ki, bunun sidində leykosit var yoxdur. Sidin ümumi analizi dünyada qaydalarda daş mərkəzlərində pH-i göstərir. Yəni onun mühitini
turş mühit var, qələbi mühit var. Turş mühitdə bir cür daşlar əmələ gələ bilir, qələbi mühitdə bir cür daşlar. Məsələn, biz deyək ki, urat daşlarında istəyirik ki, turş mühit olsun. Məsələn, kalsium oksalatlarda istəyirik qələbi mühit olsun. pH-ə baxırıq, o pH-in bəlli bir ölçüləri var, onlardan keçməmlər. Bu dərmanlar verdikdə də o pH dəyişdirir. Ona görə də həmin dərman qəbul olarkən yaşa görə, çəkiyə görə təyin olunur. Mən sizə onu öyrənmək istəyirəm. Deyək ki, məsələn, siz onun pH dəyərini ölçdünüz ya ölçmədiniz, lazımi preparat istifadə olunmadı. Deyək, yəni siz ya başqa bir uroloq, fərq etməz, yəni ya da ki, nə bilim, əvvəlki nəticəyə əsasən davranınız. O dərmanların, preparatların böyrəyə xüsusi zərəri nə ola bilər? Yəni, qəbul etdiyi mi halda, etməliyim halda? Etdiyi halda. Təbii ki, əgər doğru istifadə olunmazsa, müayənə nəticələri səhv bildirilərsə, ya da ki, diaqnoz doğru qoyulmazsa. Baxın, var daş əmələ gətirən faktorlar, daşın qarşısını alan faktorlar. Biz, məsələn, kalsiumdur, oksalatdır, urik asiddir, sistindir, bunlar daş əmələ gətirən faktorlardır. Sitratdır, maqnezyumdur, pirifosfatdır, bunlar daşın qarşısını, əmələ gəlməsinin qarşısını alandır. Məsələn, kalsium, oksalat o zaman əmələ gəlir ki, sitrat çatmır. Demək, kalsium, oksalat birləşir. Sən düzgün sitratı düzgün verməsən, zaten yəni yetərincə orqanizmə lazım olan sitratı düzgün verməsən, yəni daşlaşma prosesi davam edəcək və çox olacaq. O maddələri çox verərsən zaten, bəli, yəni böyrəyə də qaraciyərdə zərər olacaq. Aydındır. Sizin hər hansı bir sualınız varsa, zəng vurun, soruşun. Yəni adam böyrəklə bağlı hər şeyi aydınlıq gətirməyə hazırdır. Böyrək daşlarından əziyyət çəkən çox insan var. Böyrəyində daş var, get nə bilim, isti nə iç. Böyrəyində daş var, get opban düş düzələcək, nə bilim. Bizim hansı küçələrdən birində maşın sür düzələcək və s. və ilaxır. Yəni təbii ki, CD axarına düşən bir daşlar var. Bəli. Bunlarda və bu taktikalar var. Bol maye bəzən veririk. Çünki CD kanalına düşən bir 4-5 milli bir daş var. Xəstə düşməsi bir az çətindir. Təbii ki, bu xəstələrdə biz aktiv fiziki hərəkət, bol su içmə, bəzi CD qovucu mayelər, bitki mənşəli çaylar içə bilərsən. Bundan yəni məqsədi böyrəkdən qovsun, yəni qovmaqdır. Amma yoxsa biz daş düşdü kanalımıza ya böyrəyimizdə daş var, biz gedib bir hansı bir ot içməklə ya da bir maye qəbul etməklə bundan müalicə almalıq olmur. Düzdür, ümumiyyətlə biz müalicə yazarkən təbii ki, xəstələrə tapşırdığımız birinci önəmli olur ki, bol maye qəbul et. Yəni bu da madəm suları olmalıdır, yəni süfrə suları olmalıdır, codluğu yerində olmalıdır, qazlı sular olmamalıdır, qaynanmış sular olmamalıdır. Yəni istifadə etdiyi qidalar, məsələn, tünd çay, kofe, ət suları olmamalıdır. Bunların tərkibində sitratlar çoxdur. Yəni bunlar olmamalı, oksalatlar çoxdur düzsəm. Amma yəni bunlar o prosesi müalicə eləməyəcək. Eləməyəcək. Çünki məsələn biz kalsium oksalatda xəstəyə verdiyimiz pəhriz başqadır, uratda verdiyimiz pəhriz başqadır. Yəni məsələn xəstə yazarkən dərmanla yanaşı pəhriz veririk. Səndə nə idi? Kalsium oksalat. Bax bu qidaları yeyəcəksən, bunları yeməyəcəksən. Uratlarda bunun tam əksi olur. Bu qidaları yeyəcəksən, bunu yeməyəcəksən. O pəhriz. İndi reklama ayrılır. Reklamdan qaydandan sonra prostat məsələsinə toxunacağıq. Bundan əziyyət çəkən çoxlu insan var. Çoxlu qaranlıq sual var. Aydınlıq gətirəcək hamısı da. Reklamlar. Biz müzakirəmizə davam edirik. Bəylərimiz daha diqqətli olsun. Çünki bundan sonra sırf elə prostat problemlərindən danışacağıq. Ümumiyyətlə, xanımlarımızla böyrək daşı problemləri ya da sidik kisəsinin hər hansı problemi varsa, uroloqlar məşğul olduğu üçün bu sahələ suallarını ünvanlaya bilərlər hər yerdən. Həm bölgəmizdən, həm ölkə xaricindən biz sizi rahatlıqla eşidə bilərik. Doktora müraciət etmək istəyən tamaşaçılarımız ya da sosial şəbəkələrdən, məsələn, Facebook üzərindən, Instagramdan da doktora axtarıb tapa bilərsiniz. Səhifələr var, izləyə bilərsiniz əməliyyatlarını. Qaldı ki, suallarınızı canlı yayımdayıq, eşidə bilərik. Proqramımızın ilk dəqiqələrindən bəri suallar gəlməkdə davam edir. Başlayıb yəni ilk dəqiqələrimizə. Bu o deməkdir ki, insanlarda bu problemlər kifayət qədər var. Yəni bu onun göstərgəsidir. Ya da daşımız ağırdır. Həqiqətən. Biz daş məsələsini indi bir kənara qoyuruq. Daşdan kifayət qədər danışmağa çalışdıq vaxt çərçivəsində. Növbət verişləri danışacağıq. Keçirik yavaş-yavaş prostata. Studiyanın qonağı uroloq, androloq olur və son vaxtlarda ən dərdli olan xəstəliyindən danışmayacaq. Hətta gənc yaşlarda prostat, da görürən. Prostatın daha doğrusu xəstəliklərindən. Prostat niyə xəstələnir? Prostat xəstələnəndə nə olur? Prostat xəstələnəndə ona necə müdaxilə edirsiniz? Prostat kimdə olur? Yəni, bu sualı, sonuncu sualı verməyimin səbəbi var, çünki insanlar ümumiyyətlə prostat barəsində xəbərsizdirlər. Doğrudur. Prostatı xəstəlik olaraq bilirlər. Bə, orqan doğrudur. Olaraq bizə ümumiyyətlə müraciət edən xəstələr ilk növbədə gələndə buyurun deyir, nə şikayətiniz var? Məndə prostat var. Prostat hamıda var. Yəni bütün kişilərdə prostat var. Amma yəni prostat və bu vəzdir.
sidik cinsiyyət sisteminə aid olan sidik səsinin çıxacağında yerləşən 15-20 qram ağırlığında şapalıt formalı bir vəzdir. Doktor, çox üzr istəyirəm, bunu da altını cızaraq demək istəyirəm, xanımlarda olmur. Təbii ki, mən öncə də vurum harf. Təbii ki, bu kişilərdə olan, sidik cinsiyyət sisteminə aid olan və kişilərdə atalıq qabiliyyətində ən çox rol oynayan, yəni spermatozoidlərin yetişməsində, formalaşmasında, maylandırma qabiliyyətində rol oynayan bir orqan, yəni onun prostat vəzini ifraz etdiyi şirə sperman aktivləşməsində kömək edir. Yəni atalıq, yəni tam morfoloji cəhətdən yetişməsində. İndi biz kişilər yəni yaşadığımız müddətdə baxın Murat bə zaten çox gözəl şəkillə çəkir. Artıq asistentlə eləyə bilir də doktorlarımıza. Bəli, baxın. Davamlı sizə. Bax, bu sidik kisəmiz. Sidik kisəsi. Bu sidik kanalı. Bu da prostat. Bax, sidik kisəsinin çıxacağında yerləşən 15-20 qram ağırlığında olan sidik cinsiyyət sisteminə aid olan və kişilərdə ən çox da atalıq qabiliyyətində rol oynayan, yəni bunun ifraz etdiyi şirə. Çünki prostat vəzi 30-dan 50-yə qədər belə axacıqları olan, yəni tam bir portağala bənzəyən bir vəzdir. Mən üzr istəyirəm. O bayaq dediniz ki, gəlib deyirlər ki, mənim prostatım var. Bəli. Və prostat xəstəliklərdə adətən 40-50 yaşdan yuxarı özünü göstərir. Yəni adam 40-50 yaşına qədər prostatını heç formada hiss eləmir. Ona görə gəlib o yaşda deyir ki, prostatım yox, var. Ümumiyyətlə prostat vəzi kişilər yaşadığı müddətdə prostat vəzinin 3 cür xəstəliklər olur. Prostatitlər, prostat vəzi yəni iltihabı xəstəlikləri, prostat adenoması, prostat xərçəngi. Hansı yaşa bağlıdır? Prostatitlər əsasən gənc yaşlarda olur. 20-40 yaşlı gənclərdə prostatit olur. Yəni prostat vəzinin iltihabı. Bu sidik yollarına, yəni qalxan yoluna yoluxan bəsit sidik yolu infeksiyaları ya da cinsi yolundan keçən infeksiyalar, uroplazma, mikroplazma, xlamidiyadan sonra prostat vəzində başlayan bir iltihab. Yəni pnevmoniya ağciyərinin iltihabı kimi, pielonefrit böyrəyin iltihabı olduğu kimi prostatit də prostatin iltihabı. Nədən yoluxdu? Bəsit sidik yolu infeksiyalarından ya da cinsiyyət yoluna keçən, cinsi yola keçən infeksiyalar nəticəsində. Nə olur? Gənc adamlarda bu. Təbii ki, bir sıra simptomlar verə bilir. Əsasən ağrı. Qasıq nahiyyəsində, aralıq nahiyyəsində bir ağrılar. Cinsi aktivitə, həvəssizlik, cinsi istəksizlik. Sidiyə gedərkən yandırma görmə, çətin sidiyə getmə hissləri. Bu prostatitlərin sırf əlamətləridir. Mən bir şey öyrənim, ondan sonra prostatit özü tək mi olur, yoxsa sidik kisəsinin iltihabı və s. bunlar da qarışır, hamısı bərabər mi olur? Ümumiyyətlə, ilk növbədə kəskin prostatit olur. Bu, mazur olmadan keçir xroniki prostatitə, təbii ki, bu insanlarla uzun müddət narahat edir. Amma bəzən, görürsünüz, bax, sidik kanalının ətrafında yerləşdiyinə görə yanaşı olaraq uretrit, yəni sidik kanalının iltihabı, bəzən də sistit, yəni sidik kisəsinin iltihabı. Bununla bir yerdə ola bilir. Sistit, uretrit, prostatit yanaşı olaraq. Yəni, burada infeksiya varsa asanlıqla qalxan yolda sidik kisəsinə də keçir. Ya da sidik kanalında olduğuna görə bununla, bu simptomlar da olur. Və bunlar hamısı zaten dizurik əlamətlər dediyimiz sidiyə çətin getmək, tez-tez getmək, ağırlı sidiyə getmək şikayətləri törədə bilər. İndi 50 yaşından sonra artıq prostat başlayır böyüməyə. Niyə? Orqanizmdə gedən hormonal dəyişkənliklərə bağlı olaraq. Yəni, kişi cinsiyyət hormonları azaldığına görə başlayır prostat böyüməyə. İndi bu böyümə iki cür ola bilir. Prostatın xoş xəstəli böyüməsi, prostatın bəd xəstəli. Baxın. Onlar xoş xəstəlidir ya bəd xəstəlidir? Belə vizual deyə bilərikmi? Baxın, bu normal. Baxın, sidik kisəsi, sidik kanalı, bu prostat. Görürsünüz, sidik kanalı keçiriciliyi açıqdır. Bərpadır. Yəni, asanlıqla sidik kisəsi dolanda sidik kisəsi yığılır və asanlıqla xaric olunur. Yəni, sidiyə getdikdən sonra burada 10-15 milli qalıq sidik qalır. İndi prostat başlayır böyüməyə. Görürsünüz, bax, birinci dərəcə, ikinci dərəcə, üçüncü dərəcəli böyümə var. Birinci dərəcədə böyüməyə də görürsünüz, kanal demək olar ki, bir 50% açıqdır, 50% sıxılıbdır. İkinci dərəcədə artıq demək olar ki, bir 70-75% sıxılıbdır, keçiriciliyi çox azdır. Üçüncüdə demək olar ki, tam sıxılıbdır. Yəni, üçüncü, bunlar bəzən paradoksal deyirlər. Yəni, sidiyə çıxma olmur, bəzən də qeyri-adi sidik qaçırmaları ola bilirlər. Çünki sidik kanı o qədər çox çətinliklə sidiyə gedə bilir. Eyni zamanda sidik kisəsini də yuxarı qaldır bu artıq. Bəli, indi xəstənin şikayətləri nədir? Xəstə, yəni prostat böyüyəndə xəstənin şikayətləri nədir? Bu, əsasən, klassik prostat adenomalarına xastdırlar. Niyə adenomalarına xastdır? Onları da izah edəcəm. Çünki bəzən bizə öncə bir sual da qoymuşuq və bizə müraciət edirlər ki, məndə prostat adenoması var. Bu qalsa prostat xərçənginə çevrilə bilərmi? Məndə adenoma var. Mən bunu əməliyyat etsəm,
prostat xərçəngindən çevrilə bilərmi? Bunlar tamam fərqli-fərqlidirlər. Yəni bundan qorxmaq lazım deyil. Çünki prostat vəzi anatomik olaraq 3 hissədən ibarətdir. Keçid hissəsi var, mərkəz hissəsi var, periferik hissəsi var. Bunların hər birində hüceyrələri fərqlidir. Adenoma prostatın keçid hissəsindən əmələ gəlir. Prostat xərçəngi prostatın periferik hissəsindən əmələ gələ bilir. Ona görə də adenoma olsun, istəyirsiniz, bunu normalda dedik çəkisi 15-20 qramlı böyüyə bilir. 400 qrama qədər prostat böyümüş prostat ola bilir. 400 qrama qədər adenoma ola bilir. 400 qram bir adenoma 150-200-300 qram yox bir adenoma heç zaman xərçəngə çevrilməz. Çünki bu başqa hüceyrədən əmələ gəlir, bu başqa hüceyrədən əmələ gəlir. Biz adenomanı əməliyyat etdik, bu gələcəkdə xərçəngə çevriləcək. Əsla da belə bir şey yoxdur. Yəni əməliyyat etsəm belə yox. Bundan bəzən qorxurlar ki, məndə adenoma var. Mən əməliyyat etsəm xərçəngə çevriləcək. Əsla belə bir şey deyil. Deyin də bunlara deyin də. O qədər belə qarşı fikirlər var. O qədər qarşı fikirlər var. Bəzi mütəxəssislər deyirlər ki, əməliyyat eləməsə xərçəng olacaq ha. Bilirsiniz necə? Yəni varmı var? Var, təbii ki var. Çünki əməliyyat etməyən bir adam necə cərrahi əməliyyatlardan danışa bilər? Məsələn bizdə bəzən bəzi dediyiniz mütəxəssislər kişi sonsuzluğundan danışır, varikoseldən danışır. Yəni kişi sonsuzluqlarının %35% səbəbi varikosellərdir. Varikoselin tək bir müalicə üsulu var, o da əməliyyatdır. Amma varikoseli konservativ müalicə götürüb eləyən bir sürü mütəxəssis var. Yəni niyə? Çünki bu adam əməliyyat eləyə bilmir. Yəni və bu xəstəni də əlindən vermək istəmir. Yəni ən böyük tibbin, Azərbaycan tibbinin bədbaxtçılığı budur. Yəni bir xəstəni mütəxəssisə göndərmək lazımdır. Yəni adenoma varsa, adenomanı dünyada bizə bir xəstə müraciət eləyə bilər. İlk növbədə müraciət etsə, xəstənin şikayətini soruşur. Yaxşı, bəs prostat böyüyübsə, xəstədə hansı şikayətlər var? Xəstə səhər-səhər yuxudan duranda çətin sidiyə yedir. Gün ərzində tez-tez qırıq-qırıq, kəsik-kəsik, sidiyin sürəti zəif olur. Sidiyə getdikdən sonra sanki sidik səsi boşalmır, təkrar getmək istəyir və gecə ən əsası 2 və 2-dən çox sidiyə qalxır. Həm çünki sidik səsi tam boşalmır və yanaşı olaraq yuxu problemi törədir. Adam gecələr 4-5 dəfə sidiyə durur. Çünki sidik səsi tam boşalmır, artıq dolduqca 2-3 dəfə sidiyə durub gedə biləcək. Bu simptomlar artıq prostatın, yəni bizə müraciət edib, artıq biz bu zaman başlayırıq müalicə etməyə. Dünyada qayda budur. Yəni, birinci konservativ müalicə başlanır. Konservativ müalicə də, dünyada iki qrup dərman var. Biri prostatın böyüməsini nisbətən balacalaşdırır, yəni qarşısını alır. Yəni, bir adamda 50 qram prostat var, bu dərmanı verib onu 30-a düşürürsən, asla belə deyil. Bu qrup dərmanlar sadəcə prostatın böyüməsini qarşısını alır. İkinci qrup dərmanlar, sidik kisəsinin boynundakı bu ton, burada reseptorlar var. Onları bloka deyirik ki, bura biraz boşalır və xəstə sidiyə çıxa bilir. Bu dərmanları yəni düz 4-6 il istifadə edə bilirsiniz. İlk növbədə bir poliklinikaya baş vuran anda protokol əsasında bu dərmanlar 2 aylıq yazılır. Və xəstə deyirsən, sənə 2 aylıq müalicə yazıram. 2 ay sonra təkrar gəlir. 2 ay sonra təkrar gəldikdə qalıq sidiyin miqdarı azalıbsa, yəni sidiyə getdikdən sonra sidik kisəsində qalan sidiyin miqdarı azalıbsa, xəstənin şikayətləri düzəlibsə, sidiyin sürəti düzəlibsə, bir uroflometri edirik, sidiyin sürəti düzəlibsə, gecə sidiyə durmaların sayı azalıbsa, konservativ davam etdirə bilər. Bu dərmanların bu müsbətidir. Mənfisi nədir? O dərmanları kəsən kimi şikayətlər yenidən başlayır. Bəzən biz xəstədə yanaşı olaraq ürək problemləri, ağciyər problemləri var, əməliyyat qan problemləri var, əməliyyat etməyə bilmirik. O zaman başqa alternativimiz yoxdur. Konservativ müalicə verə bilərik. Düzdür. Bəzən orada palliativ əməliyyatlarda kateter qoyub saxlaya bilərik, epistoma qoya bilərik, əməliyyat etməyə bilirik də. Yəni xəstənin durumuna görə. Amma əgər təbii ki, xəstədə dediyimiz şikayətlər varsa, yəni qalıq sidik 50 millin üzərindədirsə, gecə durmaların sayı 2-nin üzərindədirsə, günüz uroflometri edirik, işəmə sürətinə baxırıq, bu onun altına düşürsə və konservativ müalicə fayda vermirsə, zaten əməliyyat etmək lazımdır. Doktor, mən sizə bir şey soruşum. Əgər prostatda adenoma varsa və sizin dediyiniz kimi gecə 2 dəfə sidiyə durur, nə bilim, narahatlıq yaşayır və s. O proses illa da ki, böyüməyə mi doğru gedir, yoxsa məsələn o prosesi dava dərmansız yerində qalması ehtimalı varmı ki, daha böyüməsin, biraz böyüyü belə qalsın? Baxın, yoxsa illa 3 ildən, 5 ildən sonra biraz da böyüyəcək? Ümumiyyətlə, o proses yaşlanma ilə bağlı olaraq, orqanizmə gedən hormonal dəyişkənlə bağlı zaten proses getdikcə böyüyür. Yəni, bu şikayət durmur, getdikcə böyüyür. Sadəcə olaraq bunu azaldan, yəni bu getmənin sürətini biraz da azaldan bəzi proseduralar var. Yəni, bu yaşayış şəraiti. Baxın, bir kənd rayonlarında və şəhərdə statistika aparırlar, bəzi böyük təbii ki, bu təcrübələr var. Görürlər ki, şəhərdə yaşayan insanlarda prostat böyümələri daha erkən başlayır və daha çoxdur. Nəinki rayon yerlərində, periferiyada yaşayanlar. Şəhərdə oturaq həyat keçirdilər, durğunluq həyat buna bağlı ola bilir, tez böyüməyə səbəb ola bilir.
Amma periferiyalarda aktiv hərəkətdə olmalar, bəzən at sürənlər, yəni velosiped sürənlər bunlarda prostat davamlı niyə bunların böyüməsini qarşılanır? Çünki həmin fiziki idmanlardan sonra prostat öncə dedi yaxın 30-dan 50-yə qədər axacıqları olan vəzli bir orqandır. Yəni davamlı şirə ifraz edir. O onlar yığılır, həmin hissədə qalır, böyüyür. İndi o həmin o fizioterapiyalar, masajlar o şirələri sidik yollarına xaric etməyə deyəm. Ona görə də davam məsələn bir at sürən adam, bəzən biz velosiped sürürük, adam gəlir, mən velosiped sürən adamam ya da rayondan gəlmiş bir adamdır. Onlarda görürsən ki, həqiqətən 70-80 yaşlar var, amma prostat böyümələrinə çox rast gəlinmir. O ona bağlı. Yəni durğunluq olmasın, davamlı prostatın ifrazatı şirə tərəfindən. Prostat orada belə deyək də, davamlı işləyir, belə deyək. Təbii ki, burada da gənc adamlarda da bəli, cinsi həyatında bəzi düzgün aparılanlar var. Bunlar biz bəzən gənc adamlarda başa salırıq. Bəzən yanlış olaraq bəzi mərkəzlərdə prostat gənc adamlarda prostat masajları aparılır. Həminin bəzi fizioterapiyalar aparılır, palçıq müalicələr aparılır. Yəni bunlar yanlışdır və bunlar gələcəkdə prostat adenomalarının və prostat xərçənglərinin riskini artırırlar. Mən onu da soruşum sizdən. Yaşlı insanların da sevərək üst tutduqları bəzi sanatoriyalar prostat masajı ilə məşhurdurlar. Yəni gedən kimi prostat masajı edirlər. Yəni o inan ki, artıq bu gün Avropa məktəblərində, dünyada elə bir şey yoxdur. Yanlış bir şeydir. Bəzən hətta baxın, bir misal var ki, urologiyada deyir, hər bir uroloq CD kanalının anatomiyasını evinin yolu qədər rahat bilməlidir. Yəni, mən, məsələn, androloji təbii xəstələrlə məşğuluq, cinsi yola keçən infeksiyalar var, orada bir yaxmaların götürülməsi var, prostat masajının şirələrinin alınması var. Mən onu öz xəstələrimi özüm aparam, heç bir porterə, tibb qardaşına vermirəm. Çünki o adamlar prostatın və CD kanalının anatomiyasını bilmirlər. Yəni, o orqanın üzərində anatomiyanı bilməyən bir adam orqanın üzərində hər hansı bir cərrahi əməliyyat apara bilməz. Bu da təbii ki, bizim baxın, artıq biz o adenomalarda artıq tur əməliyyatları aparırıq. Qabaqlar açıq əməliyyatları aparırıq, indi tur əməliyyatları aparırıq. Yəni, bu tur əməliyyatların açıq əməliyyatlardan fərqi nədir? Qabaqlar ümumiyyətlə standart olaraq bir xəstənin 60 qramda, 70 qramda, 80 qramda prostatı var idi, hamısını açıq aparılırdı. İndi artıq dünyada tur əməliyyatlarında standart olaraq 100 qrama qədər, çünki biz tur əməliyyatlarında monopolyar, bipolyarlardan istifadə edirik, yəni qaşınma üsullarından, bir də plazmakinetik bir üsul var. Biz monopolyarla bipolyarlarda 100 qrama qədər aparırıq. Amma plazmakinetiklərdə artıq indi biz 150-170 qrama qədər də qapalı əməliyyat apara bilirik. Yəni 150-170 qram prostatları apara bilirik. Siz qapalı formalı içini qaşın götürürsünüz. Artıq amma 200-200 qramın üzərində, məsələn 180-170-lərin üzərində olan böyümüş bir prostatları tur əməliyyatları eləyə bilmirik. Çünki o əməliyyatlarda saat maksimum, yəni saat yarımı keçməməlidir. Bir tur sindromu deyilən bir şey var, ona düşməlidir. Bir də burada sürətli eləmək lazımdır. Çünki bir dəqiqədə ən azı bir 2 qram prostat qaşımalısan. Doktor, onu yarı-yarı eləmək olmur mu? Yarısını bu gün, yarısını bir həftə sonra? Yox, təbii ki, xəstə bir dəfə anesteziya alır. Qabaqlar, bugün anesteziyalar da artıq rahatlaşıb. Ümumi narkoz altında aparılır, indi spinal anesteziya altında aparılır. Yəni, beldən keyləşdirməklə altında aparılır bu əməliyyatlar. Yəni, xəstələr əməliyyatlarını izləyə bilirlər. Maksimum bir saatda bitiririk biz bu əməliyyatları. Əməliyyatdan sonra xəstə bir kateter qoyuruq, bir gün irrigasiya olur. Xəstə 6 saat qidalanır, 12 saat sonra artıq durub gəzə bilir və 3-cü sutkada xəstəni evə buraxırıq. Yəni katetrini çəkirik, xəstə evinə gedir. Düzdür, 4-6 həftə müddətində o kəsdiyimiz yerin sağalması var. Çünki evə getdikdən sonra xəstələrdə bəzən tez-tez sidiyə getmə, yanğılı sidiyə getmə olur. Bu, narahat edir bəzi xəstələrimiz. Amma oranın tam sağalması 4-6 həftə çəkdiyinə görə, yəni 4-6 həftədən sonra ilk növbələrdə bəzən əməliyyatdan sonra gecə bir kədər durma, gününüz tez-tez getmə, yanğılı əlamətlər hamısı 4-6 həftədən sonra tam sağalma olur. Yəni prinsip belədir ki, siz buradan bir cihazla daxil oldunuz, buraları belə-belə qaşıdınız, götürdünüz, elə mi? Buyurun. Baxın, bu artıq böyümə bu istiqamətdə gedir. Baxın, bu kanaldır. Göstərdiyimiz kimi, bax, prostat böyüyüb. Tutub oranı. Baxın, bu hissəni tutub. Ya da bu istiqamətdə böyüyür. Buradan sidiyə çıxmasan qarşısından. Bəzən də orta pay belə böyüyür. Belə tutur. İndi biz endoskopla giririk, bax, bir hissədən. Yəni, lup dediyimiz bir alətdir var, bizi belə kəsən və yandıran. Giririk bura və buradan başlayırıq. Birinci, bu orta payları götürürük. Sonra, bax, bu hissələr. Bax, bu hissələr belə-belə kəsilir, götürülür, kəsilir, götürülür. Bu hissə kəsilir, götürülür. Və bax, burada prostatın iki dənə kapsulası var. Bir həqiqi kapsul var, bir də burada bir cərrahə kapsulu var.
Va belə. Adenoma bax buradan formalaşır. Biz buradan bu adenomanı bax bu cərrahi kapsulaya qədər kəsib götürür. Yəni biz bu tor əməliyyatlarında iki əsas yəni meyarı gözləyirik. Bir, bu kapsulanı keçməyəcəksən, çünki kapsulanın arxasında venoz kələflər var, qanama ola bilər. İkinci, baxın, burada bir sfinkter var. Yəni kanalı tutan, yəni o sfinkter zədələnərsə davamlı xəstə sidik qaçırır. Bu da burada bir vermontorium deyilən bir, yəni bizim bir qabarmamız var. Bunu təbii ki, hər bir tur əməliyyatı eləyən adam görür. Məsələn, biz kəsəndə gəlib burada dururuq. Yəni buradan belə keçmirik. Çünki buranı keçəndən sonra burada bunun ətrafında buranı tutan bir sfinkter var. Sidi saxlaya bilmir. Bəli. Əgər bunu biz bu sfinkteri zədələyə bilirsək, xəstə sidi qaçırır. Düz ümumiyyətlə əməliyyatdan sonra keçid olaraq sidi qaçırma şikayətləri ola bilər. Amma bunu biz bir 3 ay gözləyə bilərik. Maksimum 6 ay. Əgər bir tur əməliyyatı olmuş, 6 ay artıq keçibdir, yenə sidik qaçırsa, deməli sfinkter zədələnir. İndi qabaqlar, bunlar ola bilir, texniki cəhətdən sfinkter hər hansı bir alət yetməzliyindən, həkimin təcrübəsinə görə sfinkter zədələnə bilər, ömür boyu qabaq sidik qaçırdı. İndi artıq sfinkterektomiya deyən bir əməliyyat var, yəni süni sfinkterlər qoyuruq. Bax, biz buralara. Zədələyirsinizsə, orada onu qoyur. Əgər, bəli, xəstədə artıq biz təyin edilsə, davamlı vaxt keçib, 6 ay keçib, 1 il keçibdir, yenə xəstədə aktiv dərəcədə sidik qaçırılması varsa, o zaman uretra sfinkterlər var. Taxırıq bunlara. Neçə pasiyalarda görürlər, doktor, bu zədələnmə? Əsasən ədəbiyyat yazır ki, 3-5 faiz hallarda olur. Azdır əslində. Təbii ki, yəni əməliyyat eləyən şəxslərə bağlıdır. Yəni artıq belə deyək də bir 50-nin üzərində tur görmüş bir adam artıq o şeyləri görür. Yəni kapsulaya çatanda dayana bilir, vermontorumdan bəri keçmir. Həm onu bayaq soruşacaqdım sizdən. Orada əməliyyatdan biz video görüntü izləyirdik. Ağ bir hissədir. O ağ hissəni siz oradan qaşıyıb götürürsünüz. Bax, belə qaşıyırsınız da, haradan bilirsiniz ki, kapsulaya çatdınız ya yox? Rənginə mi görə, yoxsa... Baxın, indi biz orada prostat öncə içəri giririk, qaşıdıqcan altdan belə çıxır, qaşıdıqcan altdan çıxır. Yəni, bəlli bir kəsdikdən sonra gəlib bir ağ nöqtəyə çatır, yəni ağ bir sərt toxumaya görürsən orada. Yəni, artıq bunu əməliyyat edən bir adam prostat toxumasının kapsulanı fərqləndirə bilir. Yəni, kəsirsən, görürsən, altdan yenə çıxır, kəsirsən, çıxır. Deməli, prostat toxuması var. Amma artıq bir kəsəndən sonra görürsən, orada liflər var, yəni belə tibbi dildə desə, bir ağ orada bir qalın bir səhifə çıxdı qarşımızda. Ondan sonra kapsuldur, orada dururuq. Geri gələndə də o vermontorium dediyimiz bir anatomik quruluşdur ki, yəni biz onu artıq gözümüzlə görürük, oradan bəri keçmirik. Əgər o qaşınmanı oradan bəri keçərsə, onun tam çıxacağında xarici sfinkter var. O sfinkteri zədələyə bilirik. İndi belə bir məsələ var. Kimsə gəldi, prostatından əziyyət çəkdi, adenoma problemi var. Siz onu tur əməliyyatı elədiniz, prostatın içərisindən bunu götürdünüz. Faktiki olaraq vəzi yoxdur artıq orada. Torba kimi bir şey var orada, birisi deyə çıxır və salam. İnsanın prostatının olmaması onun həyatına nəyi alır, nəyi verir, nəyi saxlayır? Bəzən biz adenoma edirik, adenomadan sonra xəstələr tur əməliyyatı edir, uzaya gedir. Bəzən görürsən, bir sənə telefon açır, doktor, mənim prostatım yerimdədir, siz nəyə əməliyyat etmirsiniz? Yəni, var tur əməliyyatı, var radikal prostatektomiya əməliyyatı. Ümumiyyətlə, öncə vurguladığımız ki, prostat vəzi funksiyası ondan ibarətdir ki, bunun ifraz elədiyi şirə, spermaların aktivləşməsində rol oynayır. Yəni, atalıq qabiliyyətində rolu var. Həm prostatın, həm atalıq, həm kişilik qabiliyyətində rolu var. Biz 50 yaşından sonra tur əməliyyatlarını və radikal prostatektomiya eləyirik. Niyə? Çünki bu əməliyyatlardan sonra, baxın, bu xayalardır, bu xaya artımı, bu toxum çıxarıcı kanalcıqlar, toxum kisəcikləri və bu toxum turlayıcı axacıqlar. Yəni, xayada sperm əmələ gəldi, bu yollarla gəlir və atılır bura. İndi biz bu əməliyyatlar vaxtı, məsələn, bu əməliyyatın bəs dezavantajı nədir? Yəni, bu əməliyyatdan sonra kişilərdə nə dəyişiklik olur? Bəzən bizə sual verirlər ki, təbii ki, mənim bu tur əməliyyatından sonra cinsi həyatımda bir dəyişiklik olacaqdırmı? Tur əməliyyatından sonra kişilərin cinsi həyatında heç bir dəyişiklik baş vermir. Yəni, bugün cinsi həvəsləri falan necəsə, əməliyyatdan sonra da elə olur. Tək dəyişən nə var? Biz bu axarlar gəlib buralara açılır. Biz indi qaşıyırıq. Qaşıyanda bu hissələr götürüldüyünə görə bu axarların ağzı açıq qalır. Bu spermi önə atıla bilmir, sidik hissəsinə doğru atılır. Buna biz retrograd ejakulyasyon deyirik. Yəni, tur əməliyyatlarından sonra kişilik qabiliyyəti qalır, atalıq qabiliyyəti pozulur. Yəni, bir tur əməliyyatlarından sonra 80-90% kişilərin atalıq qabiliyyəti olmur, yəni uşaq olmur. Çünki sperm sidik hissəsinə tökülür və sidiklə xaric olunur.
Yəni bu adamla bəzən cinsi ilişki olur, amma bizdə sperma gəlmir deyir, bəzən bundan narahat deyir. Başa salıq ki, bəli əməliyyatdan qabaq edir ki, bu əməliyyatın bir ağırlaşması budur. Amma bir də var prostat xərçənginə görə apardığımız cərrahi əməliyyatlar. Prostat xərçəngində, indi bəlkü suala cavab verirəm. Olarım onu da deyəsiz. Xərçəngin əlaməti və narahatlıqları ilə bunu... adenomanın əlaməti və narahatlıqları arasında fərq varmı? Yəni çünki insan gənc yaşlarda da görülür. Məsələn, bir insan necə bilsin ki, onda xərçəng başlayacaq? Yəni, bəli, indi bizə artıq biz dedik, 50 yaşdan sonra bu ümumi böyümədir. Ümumi şikayət böyür. İndi biz bilməliyik ki, bunun bu adenomadımı yoxsa xərçəngdir. Yəni bu insan da bunu bilməlidir. Təbii ki, gələndə ilk növbədə biz bu adamdan bir CT analizi aparırıq, bir UZI müayinəsi edirik. Uzida prostatın böyüməsini görürük, urofrometri eləyik, işəmə sürətini ölçürük, bir də qanda bir PSA deyilən bir analiz var. PSA. Bu prostat spesifik antigen. Bəli. Bu hər bir orqanın onkomarkeri var. Bu da prostatın onkomarkeridir. Bu normada 4-ə qədərdir. Totalı var və sərbəsti var. Total 4-dür, sərbəst 1-dir. Məsələn bir adam gəldi, biz bunu da yoxluyuruq. Yəni bizim o check-up-ımızda CD-nin ümumi analizi, Uzi, urofrometriya və PSA. PSA-nı verdik, total 4-ün altındadırsa sərbəst də birin altındadırsa, yəni bu adamda xərçəng olma riski çox azdır. Yaxşı, üstündədirsə? Əgər məsələn biz gəldik, yerdik totalı 10-un üzərindədirsə və sərbəst də birin üzərindədirsə, o zaman biz bu xəstələrdə prostat xərçəngi düşünürük. İlk növbədə müayinə zamanı rektal müayinə aparırıq, yəni əllə düz bağırsaqdan keçirək müayinə aparırıq. Prostat adenomalarında o yumuşaq olur konsistensiyası, prostat xərçəngində əllə müayinə eləyəndə sərtlik hiss olunur. Artıq sərtlik var, PSA onun üzərindədir, normativlərin üzərindədir. O zaman biz prostat biopsiyası aparırıq. Yəni, düz bağırsaqdan ultrasəs müayinəsi altında xüsusi probla girib, hər prostatdan 6 parça buradan, 6 parça buradan alıb göndəririk analiza. Artıq bir bizə cavab gəlir ki, bu prostat adenomasıdırmı, yoxsa prostat xərçəngidir? İndi mən sizə bir şey də öyrənmək istəyirəm. PSA dəyərlərini yüksəltmək üçün başqa səbəblər ola bilərmi ki, onlar allada bilər? Bəli, indi hər prostatın doğru vurulur. Hər PSA-nın yüksəlməsi prostat xərçəngi demək deyil. Prostat adenomalarında da, prostatitlərdə də, prostat xərçəngində də, prostat absesində də, rektal müayinələrdən sonra, hər hansı bir endoskopik müayinələrdən sonra PSA yüksələ bilər. Amma biz, məsələn, bir gün xəstə bizə gəldi, bir PSA verib, PSA-nın yüksəkdir. O zaman biz prostatitdən də şübhələnə bilirik, xəstədə yanaşı olaraq da bir yanma, göynəmə varsa antibiotik veririk, 2 ay sonra təkrar PSA-ya baxırıq. Əgər düşübsə, xəstə antibiotik alaraq və təkrar PSA verdi, PSA düşdüsə, yəni bu prostatitdir, xərçəng gəlmə riski çoxdur və biz biopsiya etmirik. Amma əgər 2 ay antibiotik aldı, ay yarım 2 ay müddətində yenə PSA düşmədisə, o zaman prostat biopsiyası edirik. Normaya düşməsə, yoxsa ümumiyyətlə düşməsə? Yəni, məsələn, 10-dur göstəriciləri, 2 ay müalicə aldıq, yenə 10 və 10 üzərindədirsə, deməli, prostat biopsiyası göstərir. 10-dursa, məsələn, 6-ya düşübsə, amma 4-dən yuxarıdır. Əgər, məsələn, total düşübsə, 4-ə qədər düşə bilərsən, əgər sərbəst 1-dən yenə yuxarıdırsa, biopsiya alırıq. Sərbəst çünki çox önəmlidir burada. Yəni, sərbəst 1-dir normativ. Əgər, təbii ki, bu düşdüyəndə bu da düşür çox zamanla, iltihab olanda əsasən bu olur. Və bu yenə normanın altındadırsa, o zaman prostat biopsiyası aparmırıq. Amma biz artıq prostat biopsiyası apardıq və xəstəyə prostat xərçəngi diagnozu qoyduq. Artıq, çünki PSA yüksəlib, biopsiyada prostat adenokarsinoma gəlibdir. İndi onda göstəricilər var. Orada Gleason skoru deyilən bir dəyərləndirmə aparılır prostat xərçənginin də. Sonra xəstədə yanaşı olaraq çanaq boşluğunun bir MRT-sini istəyirik və sümüklərin sintigrafiyasını. Çünki KT istifadə olmaz mı? Burada KT olmur. Yəni çanağın MRT-si, çünki bu şiş baxın öncə bir deriyax periferiyadan əmələ gəlir. İndi bu burada çıxıbdır. Bu şiş prostat vəzindən kənara nə dərəcədə çıxıb? Silik kəsinə yayılıbdımı? Toxum kisəciklərinə yayılıbdımı, bunu MRT göstərir. Bir də bir sintigrafiya var, sümüklərin sintigrafiyasını çəkirik. Çünki prostat xərçəngi, baxın görürsünüzmü, kənardan, periferiyadan başladığına görə çox da CD getmə şikayətlər vermir. Bunun əsas şikayəti, bu buradan kənara çıxırsa və sümüklərə, onurğaya və çanağa metastaz versə, o zaman beyin nahiyyəsinə ağırlar verə bilir. Gəlin belə eləyək də. Biz danışdıq, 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 bütün mövzular maraqlıdır ki, bayaqdan da hamımız belə diqqət gətirmişik ki, qulaq asırıq. Vaxtımız yekunlaşıb, bitib artıq. Sağollaşmalıyıq. Qaldığımız yerdə növbəti proqramlarda biz mütləq danışarsınlar. Təşəkkür edirik. Qardaşqa Mamedo bizim qonağımız idi, dəyərli uroloq, androloq. Böyrəkdən başlayıb, prostatın adenoması, sonra da xərçəngin məsələsini gəlib çatdıq. Sola olanlar, birbaşa üz tuta bilərsiniz, sualınızı verə bilərsiniz. İzlədiyinizə görə təşəkkürümüzü bildiririk. Özünüzü qoruyun.
Sağ salamat. Sağ olun, özünüzə yaxşı baxın. Anonslarımızı izləyin, növbəti verilişlərimizdə nə olacaq deyə. Özünüzə yaxşı baxın, sağ olun.